xeyir olsun. Gəl danış sosial kriminal layihəniz görüşünüzə gəldi. 510-33-99-070-653-48-69 da ixtiyarınızdadır. Müraciətləriniz ünvanlayırsa saat 12:00-da görüşünüzə gəlirik. Və qaynar xətlərimiz təbii ki, ekrandadır. Hüseyin Cavid Prospekti 8 ünvanındayıq. Bugün burada biz bir neçə qəhrəmanlarımız var ki, belə deyək, ötən ildə artıq, ötən il burada olublar və onların cinayətləri ilə bağlı gələn məktub əsasında biz onların hadisələrinə bağlı yenidən dəvət eləmişik. Sizin adınız nə idi? Zöhrəb bəyin qardaşının ölümü ilə bağlı biz Lənkəranda da olmuşduq. Lirikdə daha doğrusu, Lirikdə Rövşən bizim əməkdaşımız da olmuşdu. Amma bu məktubu həqiqətən mən də oxuyanda bir narazılığım oldu sözüm düzü. Hər halda bununla bağlı biz gedişatda, indi Məhbət xanım da qoşulacaq. Söhbət onun, hətta mən bir oxşar hadisəni də burada keçən il, yəni dekabrın son ay günlərində demişdim ki, səhifəm vurulub. Eynən Zöhrəbin qardaşı da o cür olub. Sadəcə həmin adam, deyəcəm, bölgə olaraq demirəm, xahiş edib, amma çəkinir bura gəlməyə. Mən dəfələrlə demişəm ki, çəkinməyin. Yəni biz, əstağfurullah, prokuror orqanları deyilik, biz sadə bir jurnalistik və araşdırıq və deyirik ki, qorxmayın, çəkinməyin. Elə qorxmayanlardan biri məhz Zöhrəb bəy idi ki, qardaşının ölümü ilə bağlı bura gəlmişdi. Onun qardaşını daha eynən obrisi kimi, hansısa bir üzr istəyərək deyirəm, Allah rəhmət eləsin, bir heyvana bənzədib ovda vurmuşdular. Xatırlayacaqsınız, Vahid müəllim buradaydı səhv eləmirəmsə. Xatırlayacaq, Lerikdə olmuşdu hadisə. Bəli, bəli. Bax, bu hadisə baş vermişdi, tutulan artıq oldu, amma il söhbəti bir vətəndaş olaraq bizi narazı salır. Mən oxuyanda yenə də dedim, 3 ilə yaxın verilib. Birazdan o görüntülər təqdim olunacaq. Amma ehtiyatsızlıq başa düşdü, amma bəzi məqamlar var burada. Bəzi məqamlar var ki, baxmayaraq mənə demişdilər, özləri də demişdi, başqa adam da ki, qaçmışdı hadisə yerindən. Amma atası dedi ki, yox, qaçmayıb. Gedib uşaqları ilə görüşmüşdü. Buran adamın adı nə idi? Əmir, əmir, bəli, bəli, əmir. Çox maraqlı, çox maraqlı. Salamlayıram, xoş gəlmişsiniz ekspertlərimizdə. Vahid müəllim, xatırladınız mı o söhbəti? Lirikdə bu qardaşının ölümü ilə bağlı. Təxminən yadınızdadır. Yadımdadır, yadımdadır. Bax, bu məsələlər var. Məhbət xanım, ehtiyatsızlıq olanda 3 il verir. 3 il nə qədər verildi? 3 il yarım. 2 il yarım. Yarım tutulmağına gedib də orada yazılıb. Valla, bilmirəm nə deyim. İnandırıcı gəlmir mənə ki, yəni bizim orqanlarımız bu qədərmi bir insanın ölümünə belə bir laqiddiklə yanaşılsın. Çünki işin faktiki halları ilə tanış olmadığım üçün bir şey deyə bilmirəm. Ovda səhvən vurub, ovda. Harada vurur, vursun, ölüm işidir bu. O görüntülər var, ateş. İkili pəncərdə bir təqdim edək. Var sizdə? İndi hazırlanır. Bəli, davam edin, Məhəbbət xanım, davam edin. Ovda səhvən vurub. Özü də itiraf edib ki, mən hava qaranlıq idi. Ov tüfəngi, qanunu tüfəngi edilmiş mi? Mikrofon haradadır sizlərdir, mikrofon. Aha, hətta tüfəngin mənşəyi bilinmir. Var, burada var. Elə bir cinayət işi ona görə daşıyır bu adam. İki cinayət işi var orada. Ən əvvəllə sizi salamlayıram. Belə mənə maraqlı budur ki, mən prokuror orqanlarından xahiş elədim. Dedim tüfəng kimə məxsusdur. Atası deyir ki, mən dədə-baba qalan tüfəngini 2 il bundan qabaq satmışdım. Ancaq oğlu etiraf elədi ki, məhkəmədə, vəkillərim də durub. Vəkilin yanında etiraf elədik məhkəmədə ki, mən məstədə babadan qalan tüfəngdir, mən atamın evində onu saxlayırdım. Ancaq atası inkar edir ki, deyir, dədə babadan qalan tüfəngi mən çoxdan satmışam. 2 il bundan əvvəl. Satdı, satmadı. Hər bir soyuq silahın sənədi olar ondan istifadə etmək üçün. Onun əlində bu silahdan ov üçünmü və ya başqa məqsədlərlə istifadə etmək üçün bir təsdiqləyən sənət olub bu işin içində? Xeyr, xeyr, heç araşdırılmadı. Heç o barada söhbət getmədi. Bir şeyə də məqama da toxunmaq istəyirəm. Bu qardaşım vurulan zaman heç bir tibb ocaqlarına müraciət eləmədi. Hətta hər iki tüfəngdən atəş açılmışdı. Qardaşım tüfəngdən də, onun tüfəngdən. Ekspertin rəyi də bizdədir. Ekspert də onun rəyi göstərdi. Hər iki gilizlər də xanım üzrə. O hadisə baş verən yerin görüntüsü atəş olmalıdır. Hər iki gilizlər də yerində idi. Gilizləri mən aparıb istintaqa təhvil verdim. Onlar götürməmişdi istintaqa gəlində. Səhti baxıb getdilər. Valla sözün bitdiyi yer buna deyirlər. Tutaq ki, bu əlində olan o qeyri-qanuni silahla, o vadı ilə bir canlı insanı öldürdü. Bəs qardaşınızın tüfənginlə nə üçün vurulubdur? Elə maraqlısı odur, heç ona da aydınlıq gətirmədi. Ancaq hər iki tüfənginlə atəş açılıb, ekspertə subut elədi, vəkillərim də
dəfələrlə vəsadət qaldırdılar, ancaq rədd elədilər. Hətta mən Lerik rayonundan işin alınmasını şikayət eləmişəm, hamısı kağızlar buradadır, işi başqa rayona və yaxud Respublika prokuroru heç bir öhdəliyi özündən götürmədilər də. Yəni, Lerikdə saxladılar da, konkret yəni, işi bulmadılar. Başqa rayona hansı halda dəyişdirilə bilər? Yox, dəyişdirməkdə söhbət getmir, hadisə baş verdiyi yerdə baxılmalıdır. Başqa rayondan gəlib onun o... Baş verən hadisə ki, Lerik rayonunda olubdur, oranı araşdıra bilməz, bu mülk iş deyil ki. Mən işi tələb elədim də, dedim Lerikdən alın işi. Heç olmasa baş prokurorluq nəzarətə götürə bilərdi. Yo, bir dəqiqə, bir dəqiqə, vətəndaşların axı bizdə olub da, həm Ağdaş dəyişdirilib vaxtı ilə, həm Qəbələ hadisəsi Oğuz götürüb. Yəni, bu hansı hallarda olur? Siz, mən bilirəm, ola bilər, vətəndaş şikayət eləyəndə ki, burada o vuranla orqan içisinin qohumluq əlaqəsi var və yaxud hər hansı neqativ hadisələr var, istənilə bilər. Hamısını qarşısına qoymuşam. Özünə bir dəqiqə qoy desin. Bizi onları bir kənara qoyramı. Hadisə bəlli. Tüfəng qeyri-qanunu, heç bir sənədi yoxdur. Bura Azərbaycandır, burada istənilən adam soyuq silahdan istifadə edə bilməz. Of tüfənginin belə-belə nə boyda sənədi olur ki, bu o ovlamağa çıxa bilər. İkincisi, mən əslə bunu qəbul eləmirəm ki, o təsadüf, ehtiyatsızlıqdır. Çünki qardaşının da silahından deyirsiniz, onun bəli, başqa bir qıçında tapılıbdır bu. Bəli, bəli, qardaşınla öldürən adam bir-birini tanıyırdılar mı? Bir həmkətçi. Heç bir aralarında narazılıq, intriqa... Valla mən iki ilə yaxın idi, kətdən köçmüşdüm, daha deyə bilmərəm yaxınlıqda olub-olmuyum. Ailə üzvləri nə deyir qardaşın? Deyirmi ki, bir aralarında... Bəli, bir gün qabaq onlar Liftiyev Əmirin kiçik qardaşının evində, vuran tərəfin, qardaşının evində qonaqlıqda olublar. Qardaşımın həyat yoldaşı və bacılarım dedi ki, qardaşım saat təqribən 12 radələrində evə gəldi axşam, ancaq əsəbi halda idi. O da indi durub qadına deməz ki, nəsə söhbət olub olmuyor. Yəqin ki, aralarda nəsə olub. Mənə yoldaşım maraqlandırmadı. Deyirəm, vurulanla vuran arasında hər hansı bir konflikt olub, olmuyor. Yox, yox. Bəlkə də olubdur. Yox, bəlkə, yox. Xayiş edirəm. Gəlin, biz bunu araşdırmışdıq. Burada Allahsız danışmayaq da, yəni, olmayıb. Konflikt olmayıb. Ova gedəndə, o, deyəsən, çolluqda nəsə uzanmış formada olub qardaşı. Çolluq olmayıb, axamın mən. İndi yalandan çolluq deyirdilər də, balaca bir, bu da, üzr istəyəm, qaş qaldaq da, yəqin ki, bu efir üçün bir şey deyil. Yəni, qaş cüllüt. Şuna deyir, bənzətdim. Cüllüt də bənzədim. Qaş qaldağı da tanıyıram, cüllütü də tanıyıram, o boyda necə qaş qaldaq hesab edib vurmaq olar? Gülməli bir şeydir ya. Ümumiyyətlə, son vaxtlarda bu ölüm hadisələrində rast gəldiyim, o Mahmudun oğlunun Qubada öldürülməsi ilə bağlı mən sadəcə şok keçirirəm. Onu da yeyəcək, tələsməyin, tələsməyin. Söz tapıb deyə bilmirəm. Allah rəhmət eləsin, ötən həftə bizim də təkrarlarımız getdi, bir neçə sənətkarlarımızı itirdik, biz elə Vahid müəllimlə qoşulsun. Aygün bəylər, Allah rəhmət eləsin. Buyurun Vahid müəllim, buyurun siz bir axsaqqal olaraq. Birincisi, burada oturan tamaşaçılarımızın, eyni zamanda ekran arxasında oturan tamaşaçılarımızın, yəni yeni ildə yeni üç günü başlayıbdır, artıq iki gündür. Mən hər birinin bayramını təbrik edirəm, ailələrinin bayramlarını təbrik edirəm. Allahdan hər birimizə can sağlığı arzulayıram və arz edirəm ki, Allah Taala süfrələrimizdən ruzu bərəkəti, canımızdan sağlamlığı almasın. Mən bunu arzuluyuram. Bəli, bu bayram günlərində doğrudan da bir insan kimi, bir yaradıcı insan kimi mənə çox təsirlər. Bir daha mərasimi keçirilir bu dəqiqələrdə, təqdim edin şəkilləri. İstər də ki, Gülbahar xanımın iki əməkdar aktrisamızın, daha doğrusu artistimizin dünyalarını dəyişdilər. Onların ailələrinə, yaxınlarına başsağlığı verirəm kollektivimiz adından. Allah qəni-qəni rəhmət eləsin. Belə də oğlumla ölümə çarə yoxdur. Nə istəyirsən elə. Oğlumla ölümə çarə yoxdur. Allah Taala yerdə qalanlara can sağlığı versin. Amin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Özü də təzəliyinə konsert vermişdi Aygün xanım. Yəni görünür, o da həyat doğrudan bir anlıq hər şey dəyişə bilir. Vahid müəllim, ölümdən qorxursunuz? Bir anlıq dəyişə bilir, yox. Burada... Ölümdən qorxursunuz mu? Yox. Qəti. Mən ölümü görmüşəm. Görmüşsünüz? 46 yaşında. Tanış olmuşsunuz. Ona görə, yəni, adama bir dəfə verilir, bir şans. Görmüşəm, 46 yaşında. Çox üzr istəyirəm, adama bir dəfə şans verilir, bundan sonra verilməyəcək. Yox, çox maraqlıdır. Amin, deməli, 2000-ci ildə mən açığı... psixoloji sarsıntı keçirirdim. Bu nə idi? Evladım, oğul evladım
Ali Məktəbi hazırlaşırdı. Mən də açığı çox həddindən artıq həyəcanlıydım. Həddindən artıq. Neyse evə gəldim. Mayın axırı idi, yunun əvvəlləri idi, bu vaxtlar idi. Gəldim, uzandım, yatdım. Yatdım, amin, biraz keçdi, zəng gəldi, ev telefonuna. Zəng gələndə yoldaşım məni çağırdı ki, vay, bəs belə-belə, səni telefona çağırdılar. Durdum, ləngər vura-vura, yaxınlaşdım, telefonu götürdüm ki, danışam. Gördüm orada, hələ indiyə qədər də bilmirəm kim idi danışan. Məndən soruşdu ki, vay, deyəsən, hiss elədi, səsimin tonalinisindən hiss elədi ki, mən özümü pis hiss eləyirəm. Dedi, deyəsən, özümü pis hiss eləyirsən. Dedim, həddindən artıq bu kəlməni dedim və getdim. Getdim, artıq mən yoxam, uçuram, göydə uçuram. İri bir borunun, qaranlıq borunun içində uçuram. Uzaqda da xırdaca dırnaq ucum işıq var. O istiqamətdə uçuram. Mən hələ indiyə qədər də bu dünyada elə sürət görməmişəm. Evdə balalarım bir-birinə qatışmışdı. Yoldaşım qışqırışırdılar. Görürüm, yox onda. Hər şeyi eşidirdim. Eşidirdim. Yəni, ruh bədəndən çıxmamışdı. Klinikolik gəlmişdi, amma ruh bədəndən çıxmamışdı. Nəysə, qardaş, sən bircə kəlmə yadımdadır ki, yoldaşım qayıtdı ki, keç varın otağından su gətir kuruşqada. Su gətirdi, yoldaşım suyu tökdü üstümə, ayıldım. Ayıldım, ayılanda birinci kəlməm, o oldu ki, yoldaşıma qayıtdım ki, mən familiyarını danışıram yoldaşımla, qayıtdım Əliyeva. Mənə orada yaxşı idi, niyə məni qaytardınız? Ay, vaydım, boru içində nəyə yaxşı idi? Yaxşı idi, yox, bilirsən necə idi. Uçurdum da özüm üçün, çox yaxşı idi, rahatlığım var idi. Uçmağı bu dünyada da eləmək olur da? Yox, indi qulaq askınan amil. Deməli, mən bir həftə fikirləşdim, niyə mən aylanda bircə kəlmə söz dedim? Mənə orada yaxşı idi, niyə məni qaytardınız? Çünki həyatdan... Niyə dediniz onu? Həyatdan şirin şey yoxdur. Və cavabını tapdım. Çünki orada mənim problemim yox idi, eləcə uçurdum. Amma burada mənim problemim var idi. Allahıma şükürlər olsun ki, həmin ildə oğlum institutda qəbul oldu. Söhbət ondan getmir. Bilirsən, nə deyim? Yəni, yaşamışsınız bunu? Bəli, yaşamışam. Və eyni zamanda da, Hamil, bircə şey, ölən insanın başının üstündə olmuşam. Yəni, ölən insanın yox, son nəfəsini verən insanın başının üstündə olmuşam. Dostumun anası can verirdi, dostum mənə qayıtdı ki, keç mamanın yanında başının üstündə dur. Durdum. Hamil, çox maraqlı şeydi, çox maraqlı şeydi. Valla, mən də tər basır, yəqin bu da yaxşı əlamət deyil. Yo. Həqiqətən, ha. Bircə şey, deməli, Hind filosofu var. Heç vaxt baxmamışıq biz Hind filosofuna. Hind filosofu var, onun dediyi bir kəlməni deyəcəm ölüm haqqında. Deyir, həyat bu deməksə, həyata nifrət. O mənə nə verdi? Əzab, əziyyət. Məlalsız keçsə də öbürü məzəli ölüm şərbətidir. Axırda qismət. Yaşamaq gözəl olduğu kimi, ölüm də gözəldir. Amma ölümü, yox, bu dünyada elə yaşayasan ki, öləndə əziyyət çəkməyəsən. Mən görmüşəm, can verəndə, bax, burnuxum, canını tapşıra bilməyib. Amma dostumun anası bircə dənə belirlədi, bax. Nəfəsi dərindən aldı, bir dənə belirlədi. Qutardı. Uçdu, ruh əvəndən çıxdı, yox. Allah rəhmət eləsin. Öləndə də, ölüm də gözəl olmalıdır. Əgər sənə əziyyət verəcəksə, heç də, deməli cəhənnəmdir. Yox, əziyyət vermə məhsul üçün yaxşı yaşamaq lazımdır da. Mərdim azarlıq eləmək lazımdır. Ona görə də mənim o iki misralıq şeirimdə belə yazmışam. Eşdəyiz dəmək. Çalış bu həyat, yox. Həyatda kişi tək yaşa ki, sən qocalıb kişi tək ölə biləsən. Bu kişilərə aiddir, bəs xanımlara? Fərqi yoxdur.
atlanın erkeğe düşsün olmur. Şile, ölen ölüm, kişiye de eyni verilir, kadına da eyni verilir. Eşdirsiniz mənim. Yani hamı bunu bilsin həqiqətən. Vahid müəllimin çox gözəl şeyləri var. Biz bunu eşdirik. Bir sözlə ölümdən qorxmadınız da belə başa düşdüm. Yox, əksinə sevdim. Əslində sevirsiniz. Sevdim, bəli. Allah gecindən versin. Dedim də o bir dəfə verildi o şans. Mən belə başa düşürəm ki, bir min ilə yaxın. Yox, mən belə başa düşürəm ki, sənin arzularınla bir də veriləcək şans. Mən Allah canınızı sağ etsin. Davam edək. Hər halda bu məktubla bağlı gələcək. İndi görüntülər də birazdan təqdim olunacaq. İstəyirəm ki, bugün biz məlumatları verək. Davam edəcək. Əyləşin, gəlin Anarı xanım, gəlin əyləşin, gəlin əyləşin. Gəlin, əyləşin, əyləşin burada. Abi, bəli. İcazə verərsən, bir, üç dəqiqə vaxtı alacağım. Yox, üç dəqiqə, yaxşı, buyurun, buyurun. Çünki bu satdığım sənə, mən istəməzdim ki, giley güzav eləyim. Amir, bilirsən, bax, insanlar gəlirlər burada, dərtlərini danışmağa, özlərinə kömək axtarırlar. Mən də bir köməyə əl atmaq istəyirəm, sənə qurban. Sən bilirsən ki, mən Əhmətlidə yaşayıram, Şıxlinski 25-də yaşayıram. 83-də ev almışam oradan. 83-də bizim istilik sistemlərimiz çox gözəl işləyirdi. Bugünkü gündə isə ancaq elektrik sobasından və mətbəxtdəki qazdan istifadə edirik. Çünki istiliyin adı var, dadı yoxdur. Qalmışıq elə belə. Onu demək lazım. Sən də heç olmasa biz ekspertlərdən bir dəfə soruşmuşsan ki, ay insanlar, siz özgələrinə kömək edirsiniz. Etkinizi bildirirsiniz. Sizin dərdiniz nədir? Yo, mən soruşmuram, çünki bilirəm ki, gecə-gündüz yığacaqsınız məni. Ona görə mən sonra onlar elədi ki, onlar bir dəfə qaynar xətti yığır, sonra dayanırlar. Aydın, Mahmud bəyin də məsələsi deyək, Mahmud bəy. Amma görüntülərə baxaq əvvəla, lirikdə. Hadisə harada baş vermişdi, ikili pəncərədə zəhmət olmasa bir xatırlatmaya baxaq. Yenə də deyirik, biz də burada təəssüf keçirdirik ki, yəni indi ehtiyatsızlıqdan düzdür, qoyulub o ad. Bax, burada, baba, bu görüntülərdir. Lab, bir pəncərədə verin, verin bir pəncərədə dostlar, zəhmət olmasa. Baba, burada bu forma. Açın səsi. Qardaşım bu vəziyyətdə oturub qalıb və sonra lift yevəmir belə qalxmaq istəmir, belə oturar vəziyyətdə idi, çarşbaş idi. Bu da həmin şəxsin evidir. Mənim səsim gedir. Yazını verin. Bu da həmin şəxsin, bax, kəndi, evi, indi həmin adamın atası da danışacaq. Meyit haradaydı, yəni ərazi? Bu tərəfdəydi, baş hissəsi də orada. Buradan? Bəli, bəli, yüzü düz belə uzanmışdı, düz vəziyyətdə orada uzanmışdı, köməksi vəziyyətdə. Bax, dedi, bu vəziyyətdə oturmuşdu, mən məhruma güllə attım, vurdum. Bu vəziyyətdə oturmuşdu. Qardaşım bu vəziyyətdə oturub qalıb və sonra lift yevəmir belə qalxmaq istəmirdi, belə oturar vəziyyətdə idi, çarşbaş idi. Buranın neçə yaşı var idi təxminən? 78 təvəllüd. Ay dostlar, baxaq da biz. Buyurun, buyurun Məhbət xanım, buyurun. Burada nə meşə var, nə köl var. Qardaşınız sizi kimi çəkiliydi mi? Bəli, məndən də hündür boyudur, nə olur. Valla, mən artıq söz tapa bilmirəm. Buradan üzümü tuturam Lelik rayonunun orqan işçilərinə. Bu qədərinə də cəmaata biyabırçı bir şeydir bu. Orada nə meşə var, nə çoxlu ağac-mağac var. Tam aydın görünən bir sahədir. O da bir balaca, kiçicik bir adamlardan deyil, sizi kimi cüssəli bir adamdırsa, onu görməmək və heyvan hesab eləyib, insan öldürmək... Cüllətə bənzədir. Məhbət xanım, həqiqətən də ehtiyatsızlıq da ola bilərmi? Düşmək olur mu bunu? Yox, yox, mən heç inanmıram. Orada ehtiyatsızlıqdan söhbət gedə bilməz Amil mənim. Niyə bu adamın qəsdi qərəzliyi yoxdursa? Onu bilmirəm. Bəlkə keyfli olub, bəlkə, nə bilim, çəkifdi, içifdi, keyfindən bu işi tutub. Çünki orada ehtiyatsızlıq ediləcək bir şərait yoxdur. Nə meşə var, nə çoxlu kölkös var. Qardaşınız uzanmaq vəziyyətdə olub da deyir, hə? Yox, deyir, oturaq vəziyyətdə idi. Bəli, rəhmətə gedəndən sonra uzanır vəziyyətdə idi. Hadisə yerini... O, təbii ki, uzanıq vəziyyətdə olacaq. Ondan qabaq, yəni, bu adam... Qabaq, o, vuran tərəf deyir ki, vuran şəxs lifti evəmir deyir ki, oturaq vəziyyətdə idi, vurdu. Oturaq vəziyyətdə olub. Lab, oturaq vəziyyətdə olsa belə, sizi kimi cüssəli bir oğuldursa, oturaq vəziyyətdə oldu, olmadı. Həm də silah atırsan, sən həmişə ehtiyatda olmalısan da ki, hər şey ola bilər həmin anda.
Orada ehtiyatsızlığın söhbəti gedə bilməz. Çünki hər şey aydın tərtəmiz görünür. Necə ola bilər ki, ehtiyatsızlıqla bir canlını, bir insanı, nə bilim, başqa heyvanlarla dəyişik salıb onu vura biləsən. Orada üzeri bir ov oğlayacaq yer də yoxdur. Yox, cüllüt falan olur o. Amil. Amil müəllim, cüllütlə biz onun ölçüsünü, böhlüyünü, çəksini bilirik. O boyda cəmdəyi ari salmaq olarmı? Bu gülünçdür o, valla. Amil, icazı verirsen bir kəlmə söz deyim. Buyurun, mənim qardaşım, mən bircə şey deyəcəm. Məhəmməd Peyğəmbərin belə bir hədisi var. Çox qalqlar, çox şeyin düşkünüdür. Mənim ümmətim bir var dövlət, bir də qadın hədisidir. Bu bizim Peyğəmbərimizin bir zamanlar yazdığı hədisdir. Sözümün canı nədədir, mən müraciət eləmək istəyirəm bu işə baxan insanlara, bu işlə məşğul olan insanlara. Mənim əzizlərim, o bayaqları danışdığımız kimi həyat insana bir dəfə verilir. Bəli. Gəlin vicdanımızı pula satmayaq. Maraqlı. Anarı xanım, buyurun. Bir şey soruşmak istedim. Hadise ah, gecen yani alaqaranlıq olub, yoxsa gündüz vaxt olub? Təqribən 5.45 radalar. Yani alaqaranlıq da. Bəli, bəli, dekabrın 9-u da. Ola bilər yani görməsin. Yo, onu deyirəm ki, çox maraqlıdır ki, görməsin sözünü bir Anayra xanım düşündür. Vuran adam da, deyirsiniz 75 yaşı olub. Yox, 77 təvəllüddür. Təvəllüddür, cavan adamdır. Otur, heç bir problemimiz olmayıbdır da ondan. Şəxsi qərəzliyimiz, nəmi qız alıb qız vermək problem, nə bilim, torpaq davası, belə şey, heç bir şeyimiz olmayıb. Yox, olmayıb, yox. Sadəcə qonşu olmuşsunuz, normal qonşu. Qonşu olmuşu, valla mən 2 ilə yaxındır kətdən kötmüşəm. Bəlkə məndən sonra nəsə komplikləri olub, onu yalan deyir. Zöhrəb bəy, barışığa gəldilər mi verilişdən sonra? Bir gözəl məqama toxundu Zamil bəy. Qoy bircə dəqiqə mənə imkan verin. Buyurun, İndi siz. Orada qardaşıma məxsus tüfəngi də, patrondaşını hamısı götürüb. Mən bir daha xatırladım. Bu Bəli. Hadisə çıxmışdı. Həbs artıq olunub Gəldanışda və bizə məktub da gəldi. Apellyasiya məhkəmə. 3 il iş kəsilib. İndi Zöhrəb bəy də məktubla tanış elədi. Özlərinə də o məktub gəldi. Bizə prokurorluqdan gəlmişdi və narazıdırlar 3 ildən. Davam eləyin. Özü də bilirsiniz Zamil bəy. Kim idi müstəntiq? Yazmışdım. Müstəntiq Emil Məmmədzadə. Emil Məmmədzadə. O deyəsən səhv eləmirəmsə əvvəl bizdə bir işi də olub onun. Bax bu lerikdə. Amil müəllim, bilirsiniz nətərdir? Lap deyək ki, ehtiyatsızlıqdır. Mən də razılaşıram. Bir ildən artıqdır. Bu bir axsaqqal götürməyib. Özdə bizim canım regionu, biz Qurana, hamımız Qurana inananıq. Özdəki müsəlmanıq, bəli, bəli. Bir Qurani kərim götürür, bir elin axsaqqalı götürür, bir qapıdan girmək olar mı? Olar. Bu bir ayda bir dəfə qapımı açmayıblar bunlar. Deməli, deyir ki, vurmuşam, əcəb eləmişəm, gəlmirəm. Fakt belədir. Bax, olanı deyirəm. Əgər səlahiyyətli orqanlar bu qədər bir ölüm işinə laqeyd yanaşırlarsa, sən o qonşudan nə gözləyirsən? Amma səlahiyyətli orqan neyinəsi müstəntiqdən gedir söhbət? O qapıya gəlməyə də müstəntiq deməlidir ki, get qapıya. Xeyr, söhbət qapıya gəlməkdən getmir. Ən azından cavan bir insanın qeyri-qanuni silahdan öldürülməsi 3 il cəza deyil. Mümkün deyil bu ehtiyatsızlıq üzündən olsun. O ya çəkmiş vəziyyətdə olur. Davam eləyirik. Buyurun, Məhbət xanım, o ayəni qeyd elədiniz, davam edək zəhmət olmasa. Yəni, deyirsiniz ki, belə hallarda o əhval da yaxşı olub, da dırnaq arası deyək. Bəli, bəlkə də kefindən vurubdur. Ay, Məhbət xanım, kefindən adam vururlar. Yaxşı, amel. Hamısını görək. Bilə-bilə vurub deyirsiniz. 100%, çünki burada ehtiyatsızlıqdan söhbət gedə bilməz. O böyüklükdə bu yoldaşın özü kimidirsə, qardaşı ala deyir, məndən də hündür olubdur. Necə yəni? 75 təvəllüd. Bir dəqiqə, üzr istəyirəm. Hansı heyvanı vurmağa gediblər? Cüllütlə o kişini dəyişik salmaq olarmı ya? Bu gülünç, biyabırçı bir şeydir. Cüllüt çox balaca kolların dibində olan bir şeydir. Bu isə orada böyük bir meşə, böyük bir qaranlıq. Ateş, bir daha təqdim elə ərazini. Qəti etiraz edirəm. Hadisənin başlayabiliyə yeri kimi təncərədə. Məhəbbət xanım, mənə belə gəlir. Bir dəqiqə, sakit olaq. Bəli, təqdim edin zəhmət olmasa. Allah qoysa. Baba, burada. Orada kolluq da o qədər də yoxdur, doğrudan da. O qədər yox, ümumiyyətlə kolluq görünmür orada. O cücü dediyiniz şeylər daha çox belə fızıllıq zad olan yerin dibində gizlənirlər. Məhəbbət xanım, Məhəbbət xanım, adam var ki, pulun çoxluğundan cüllü, yox, cüllüdü də fil kimi görür. Bu da var. Buyurun, Anarı xanım.
Çox maraqlı, çox. Barışığa gəlməməkləri, bax, məni düşündür. Deyəsən, biz o qapıya bir də gedəcəyik. 3 ildən ola bilsin ki, razılaşıblar, gəlməyiblər də. Fikirləşiblər ki, normal. Onlar da nəsə satıb, mal qara satmayıblar. Yox, ancaq dəhşət kreditə giriblər. Onun kiçik qardaşı xarici maşını da satıb. Əvəz salamda. Kiçik qardaşı xarici maşını da satıb. Elə ona görə də 3 ildən razılaşıblar. O 3 ilin içində, adınız nə oldu sizin? Zöhrə. 3 ilin içində 100% 1 il, 1 il yarımı elə o təcridxanada keçib, düzdürmü? Yox, hələ təzə deyil. Yox, hələ... Aydın, hadisə təzə olubdur. Hadisə təzədir. Və yenə də deyir, ailəsi var idi də qardaşından. Bəli, təzə evlənmişdi. Uşağı yox idi. Xeyr, xeyr. Ailəsi dağıldı. Allah rəhmət eləsin, Allah rəhmət. Çətindir, valla. İndi elə hadisələr var ki, deyirik də biz oturmuşuq. Vicdanla araşdırmaq lazımdır, hər şey vicdanla araşdırmaq lazımdır. Onlar niyə maşınlarınız adı satırdılar ki, sizcə? Bilmirəm, mən belə başa düşürəm ki... Təhərrüatları lazım deyil bizə. Mən o sualı Məhbət xanım sadəcə verdim və hamımıza bəllidir biz nədən danışmaq istədiyimizi. Bax, efirdə dedim, Mahmudun da şübhələndiyi adam mal, qara, uzun qulağa kimi satıb. Uzun qulağa kimi satıb, təsəvvür edin. Yəni, burada bilinir də neysə. Amin. Anamın maşın vurdu. Allah ölənlərimizi rəhmət eləsin. Uşağın biri, 18-19-20 yaşında uşağın biri. Mən o şeyi çəkmişəm həyatda. Sən təsəvvür elə ki, biz nələr çəkdik? Bir Allah bilir. Söhbət ondan getmir. Söhbət bilirsən nədən gedir? O uşaq doğrudan, yenə də, deməli, sud prosesində, deməli, uşağın atası bilmir ki, Mullan qadının böyük oğlu mənəm. Qayıtdım, bir dəfə mən də qayıtdım ki, filan şeydir, yəni düzgün aparılmır proses. Belə deyəndə uşağın atası yerdən durarsan qayıtsan. Ay, otur yerində də deyən görə işimizi necə eləyirik də. Sizə dedi. Bax, mənə, nəysə, söhbət ondan getmir. O uşaq oradan bir nəfəri də vurdu. Qardılar uşağı. Bir nəfəri də vurdu və sonradan özü avariyada öldü. Yaradan heç nəyi cəzasız bıraxmır. Heç nəyi cəzasız bıraxmır. Çox maraqlı, çox maraqlı. Hər harada, bəli, bəli. Bir məqama toxunmaq istəyirəm. Əvvəl deyirdi ki, bir dənə güllə atmışam orada. Düzdür. Sonra onun qohumlarının dilindən çerez-çerez, yəni bir söz eşitdim. Qardaşımın tüfəyindən güllə açılmış da, kağız qüstar üstü lazımlamış. Açıqlaması var, Zöhrə. Verəcəyik o açıqlamanı. Qısa bir aramız var. Qısa ara, çox qısadır. Kanalı dəyişməyin. 510-33-99-da ixtiyarınızdadır. Bu işdə də olsun istəyir, Adgözəlin ölüm məsələsi olsun istəyir. Yeni iki cinayət hadisəsi var ki, biz əvvəl sujetləri təqdim edib sonra efərə verəcəyik. Hər, belə deyək, bu həftə olan 4 məsələdə 4-də də bir səhlənkarlıq var. Amma bilmirəm, sizlər belə düşünürsünüz, bu ehtiyatsızlığı niyə qəbul eləmirsiniz? Burada olan hər bir şey hər kəsə bəllidir. Olduğu kimi lazımda bəsidir. Qarşı tərəf yeri gəlmiş atası qoşulacaq. Davam edirik. 510-33-99. Dediyim kimi, qarşı tərəfdən sadəcə bir neçə sual üçün sujetdə var. Təqdim olunacaq gedişatda. Mikrofonu ötürün, biraz onu açın xanım. Narahat olun. Açın da biraz, işləyək sizi. Ötürün mikrofonu. Adınız Qəşən xanım idi, sizin. Çünki səsə görə deyirəm, biraz görün. Allah köməyiniz olsun. Deməli, bu xanım gəlmişdi bayramdan öncə. Dedi ki, nəvələrimi göstərmir mənə, gəlin. Və iddiası mən belə deyəcəm də, yəni siz də təfərrüatlarını deməyin, deyir, gəlin biraz hörmətsizlik eləmişdi, ona görə ayrılmışdı oğlundan, hə? Hə, hörmətsizlik olub, ayrılıb, uşaqlar əvvəl sizdə qalırdı da, dedir. Uşaqları 15 ildir mən saxlayıram. İndi deyəcək də, ara verir, amma indi uşaqlar böyükdür, uşaq deyirlər, yəni 15-16 yaşları, 20 yaşları. Böyük 16 yaşına keçib, o birisi 13 yaşındadır. Balaca da 10 yaşındadır. O balaca sonradan olub, Amil müəllim. O sərmənin həyəcanlıydım, çox danışa bilmədim. Onlar birin, o qızı 1 yaşında qoyub gedmişdi. Oğlan da 3 yaşında qoyub gedmişdi. Getdik məhkəməyə verdik, boşatdırdıq. Elə sən deyən kimi də. Açıqlamıram. Onsuz da o cümləni dedin, açıqladın da. Yox, keçək. Amil müəllim, mən... Deməyək də, hə, getdiniz, verdiniz məhkəməyə, boşandırdınız, onda uşaqlar qaldı sizdə. Boşandırdım, amma məhkəməyə nə qədər elədim ki, bunu
Açdı her şeyin açdı. Məhkəməlik deyil o iş. Aha, davam edin. Uşaqlar neçə yaşında qaldı sizdə? Elimdə sübutum ola ola. İndi o uşaqları mən saxladım. Neçə yaşına kimi? Uşaqları saxladım. 5 yaşında birini elədim, 3 yaşında birini eləyəndə bu yenə gəldi oğlumla barışdı. Dedi, oğlum da qəbul elədi. Oğlum belə qəbul elədi ki, oğlumu apardılar onlar. Mə qınaya bilərsiniz. Qınamağa da haqqınız var, yəni oturmuşsunuz orada. Amma oğluma elə dedilər ki, güya hər şeyi mən eləyirəm o üçün. Mən başa düşün, amma elə də deyir, hamı anadır da, hamı atadır da, o heç kəs qəbul eləyə bilməz, amma mən yox. Oğlum niyə qəbul elədi? O evə gələn, oğlum apardılar ki, gedək, sən bizə səy adilini ev alacaq, eləyəcək. O da dedi, getdi 3 gün, 4 gün qaldı, qalanına sonra qayıtdı, gəldi ki, yox, mənim bu boyda anam eləyib, siz dünən tanımışam sizi. Yəni, çoxdur, söhbət çoxdur. Sonra nə oldu, neçə yaşadı? Sonra barışdılar, barışandan sonra bir dənə də uşağı oldu, dedi, Bibləri gəldi ki, bax, belə bu boyda çörək tapırsan, iti atarsan, elə bir it kimi qəbul elə. Mən də elə bir, burada bir evim, orada bir evim var idim. O evi verdim onlara, çıxdım. Siz haradan gəlmişdiniz? Sabrabad. Sabrabad, aha. Mən getdim, ayrı qaldım, gördüm ki, əmələ gəlmir də burada. Heç cürə əmələ gəlmir. Bunları götürdüm, dedim, xəcalət çəkirəm, həyətə düşürəm, bazarda alver eləyirdim. Gedirəm, o deyir, barışdın, o deyir, barışdın, o cür gəlini gətirdin, neynədin? Dedim, gəlində günah yox idi. Yudum, yaxaladım ki, günah yox idi, ana elədi ona. Mən yenə onları götürdüm, gətirdim Bakıya. Dedim, qoy, gözlənirək olsun, gətirdim. Gətirdim Bakıya gətirəndə, yaş yarımında olanda mən bunlara yemək zadı gətirmişdim bazardan. Bir maşına önümü vurdum, gətdim ki, bunlar burada əmsi yox, dayısı yox, qardaşı. Oğlum bir dənədir, o da xəstədir, ikinci qrup xəstədir. Gətirdim hər altı bazarı, özüm gəlməsini, taksinin göndərirdim onları. Gəldim, elə onlara gəlib çatdığım günü, dedi, bura həyəti süpürüm, girirəm. Gözlədim, gördüm, gəlmədi. Çıxdım, dala baxdım, qabağa baxdım, yoxdur. Uşaqları atıb çıxıb gedib. 102-ni yığdım ki, 102. 2 gün, 3 gün... Həmin gün sizə söhbət olmamışdı? Yox, yox, heç nə olmadı, heç nə olmamışdı. Elə bir 2 gün gözlədim, anasına zəng elədim ki, qızım çıxıb gedib, yoxdur, tapa bilmirəm. Dedi, narahat olma. Dedim, yox, televizora çıxıram. Dedi, yox, narahat olma. Qızı ilə nətə əlaqəsi var imiş. Qızı yığdı, dedi, qaynanan efirə çıxır. Bəs gəl gənən, haradasan gəl. O da gəldi, bir saat, iki saat özündən başqa da 2 dənəsini qadın xeylağı gətirib. Gətirəndən sonra bu gəldilər, dedi ki, yox, mən burada qalmıram, bu evdə qalmıram, nə bilmək, sən oğlun harasa gedir, mən oğlum indiki günə kimi, elə 2011-dən boşanıb, indiyə kimi də evlənməyib mən oğlum. Bir dəfə getdi, bir bacımgil getdi, evləndirdi o, 13 gün qaldı o gəlin, o eşitdi ki, yoldaş, ayrılıb, bu çıxıb gedib. O eşitdi ki, ailə qurub, 13 gündə gəldi, oturdu evimdə ki, mən ərmi heç kəsə vermirəm. O nə cümlə, dediniz, oğlum ailə qurmayıb, sonra qurub. Hə, sonra... Hə, deməli, olub da, 13 gündə, 13 gündür, niyə? Yox, Amil müəllim, 13 gündə qoymadı axı, 13 gün qaldı o adam mən evimdə. Gəldi, gəldi... Hə, birinci qayıtmışdı. Birinci gəldi, oturdu ki, mən ərmi heç kəsə vermirəm. Hə, bu birinci barışığında. Bəli. Yəni, Amil müəllim, yenə də yaş yarımı olanda uşağın, balacanın ən yaş yarımında olanda, o birisi də 5 yaşında oldu qız. Oğlanda 6 yaş, 7 yaşında oldu. Artıq oğlanı burada 213 nömrəli məktəbə qoymuşdum. Məktəbə gedir gəlirdi, qızı da hazırlığa qoymuşdum. Yəni, Amil müəllim, gözlədim, gəlib çıxmadı, yığdım 102-ni, 102-di, 103-di. 102-ni yığdım, gəldilər, baxdılar. O da gəlir. Hə, gəldilər, baxdılar. Ki gördülər belə, dedi, valla bizdə elə bir səlahət yoxdur ki, biz nəsə eləyək də, indi qadınların çoxsu belə eləyirlər. Uşağa ya, baxdılar. Ya, ay, o düzgün deyil. Çoxsu, heç kim uşağını atıb getməyir. Təkdik olur, olur, o da olur. Hə, amma uşağı hamı atıb getmir ki. Bəli, Məhbət hanım, gətir az zaman onu mənə. Sizin adınız necə oldu? Qəşək xanım. Qəşək xanım. Qəşək xanım. Hə, siz idi günahı kimdə axtarırsınız? Bu bir. İkinci nə istəyirsiniz? Uşaqlarını görmək istəyir. Yox, uşaqlarımı görmək istəmirəm də heç. Yox, mən uşaqlarımı görmək istəmirəm. Ona görə görmək istəmirəm. Burada demədin ki, nəvələrimi görmək istəyirəm. Ay, xanım. Dedim, bir ildir məni göstərmirlər. İndi də bir ildir... Bir dəqiqə, bir dəqiqə, sən Allah, bir dəqiqə. Burada siz dediniz ki, dedim, bəs o uşaqlar görsə, görər də, dedi, göstərmirlər. Nəvələrimi görmürəm. Siz dediniz də bunu. Dedim, bəli. Bir dəqiqə, siz görmək istəmirəm. Yox, Amil müəllim, o adam mənə dedi ki, burada da dedim, axı, mən çoxsun da Ərzumana demişəm hər şeyi ki, mən burada həyəcanlamışam, sözü dayanışa bilmirəm. Mən burada da dedim ki, o mənə dedi ki, sən atoğun qəbri mən uşaqlarımdan uzaq dur. Kim dedi? Gəlin. O sözü görə də siz də uzaqdır. Bəli, yox, 2 dəfə yığdım, götürmədi, eləmədi, danışmadı. Amma o gün mən bu verilişə çıxıb gedəndən sonra sahib mənə yığdı. Sahib kimdir, oğlun? Böyük nəvə. Böyük nəvə, aha. O danışdığımız nəvə.
ən çox istədiyim nəvəm. Yəni hamısını çox istəyirəm. Fərqi yoxdur o uşağın uşağıdır. O dedi ki, nənə, verilişə çıxma yəni. Dedim, çıxacam bala. Çünki 15 ildir sən onun bizi əzə-əzə gedir. Nəsə dedi istəmirsiniz daha görmək? Yox, heç nə demədim. Nə istəyirsiniz bəs bugün? Mən bugünləri o istəyirəm ki, indi bir ildə o aparım Məhəbbət xanım. Başa dönüm, sən mən söz demək istəyirsən, amma mən sözümü bitirim deyim. Nə deyirsiniz, deyirsiniz, haqqızla. Baxışlarınızdan da cəmaat anlayır, başa düşürsünüz. Sizə eynək taxtıracam mən. Aha. Deyirəm, baxışlarından bilirsiniz ki, nəsə deyəcək. Ay, Gözəl xanım, nə idi qız? Qəşək xanım, Gözəl xanım da Gözəl xanımdır. Nə istəyirsiniz bugün? Mən bugünləri istəyirəm ki, bir ildə uşaqları aparıb, həm göstərməyib, həm də gedib verib uşağı məhkəməyə ki, bəs mənə aliment versin. Oğlumu verin məhkəməyə ki, mən aliment versin. Mən də o gün sahibinlə danışanda dedim ki... Qəşək xanım, bir dəqiqə qoymək sizi həm əsəbisiz, həm... Həyəcanlanma, niyə burada nə var ki həyəcanlanacaq? Hələ indi cəhərinin səsini eşitəcəksən, məncə daha çox həyəcanlanacaqsan. Heç nə demək ehtiyac yoxdur. Ortada bir günahkar var. O da sənin oğlun. Ana ilə, arvadı, namusla qadını dəyişik salan. O da sənin oğlun. Birinci halı sən işarə elədin, hər kəs başa düşdü, açıqlama vermədi Amil. Ondan sonra getdi, barışdı, bir uşaq da dünyaya gətirdi ya. Mən sizə nə deyim? Deyəcəksiniz. Sevda xanım, hər vaxtınız xeyr olsun. Hər vaxtınız xeyr olsun. Xəttə gözlüyün zəhmət olmasa, indi sizlə davam eləyəcək. Sevda xanım, Gözəl xanımın, Qəşək xanımın gəlini, keçmiş gəlini. Alo. Alo. Səs verin. Sevda xanımı eşitirsiniz mi bizi? Bəli. Siz, qız, Qəşək xanımı keçmiş gəlini, səsinizi eşitdi, belə çox xoş oldu. Çox sağ olun, Allah razı olsun. Mən yox, qaynanan, keçmiş qaynanan. Ay, Sevda. Mən də ekspertlərinizə salam olsun. Salam olsun, yaman, salam olsun. Ay, Sevda, çox məsələlər var ki, bu məndə özüm qoymuram danışmağa. Bunu qoyuruq bir kənara. Əvvəla gəlirik uşaq məsələsinə. Uşaqlar nənəsini görmək istəyirmi? Bax, mən bir qısa danışacağım. Biz bir kəlmə qulağa sarsız mənə. Bəli, buyurun. Mənim oğlumun 16 yaşı var, qızımın da 14 yaşına keçir. Balamın da, balacan da 11 yaşına keçir. Ona baxmayaraq, mənim böyük oğlumun sözü budur ki, yəni bizim qapımız sizin üzünüzü açıqdır. Üvəz nə vaxt istəyir, ekspertlərimizlə, məhkəmələrimizlə gələ bilərsiniz. Mənim uşaqlarımla özünüz canlı olaraq danışın və canlı olaraq təkbətən fikirlərin örgənib. Görün, onlar oranı istəsə, mən canla başdan geçsinlər. Amma həqiqətən də onları istəmirlər. Uşaqlar mənim özümü sizə də, məndə də qalacaqlar. Aydındır, bu öz yerində. Amin məlim. Bəli. Mən o məhkəməyə müraciət eləmişəm, almiyyətə görə. Çətinliyim var, kirayəçi yaşayıram bu səbəbə görə. Mənim də qaynanam almiyyətə görə gedib çıxıb sizin verilişinizə və yalan sözlə deyir. Və orada birinci növbədə yalan orada ifadə bildirir. Kimdən uşaqlarla onu görürsün məhkəm bilərsində. Bir il ərsində əlmə uşaqlarla onu görürsün məhkəmdə getsin. Məhkəməyə müraciət eləsin, məhkəmədən görür kəhnatı. Sevda, onları danışacaq. Qulaq az, bu həqiqətən də sən uşaqları atmışsan mı nə vaxtsa? Xoğur, uşaqları, mənim ki, evladım balaca olanda bizim evimizdə böyük dava olub, dalaşmışıq, savaşmışıq. Mənə söylədilər, mən onda bir dənə canını götürüb və mamamla bərabər biz evdən çıxmışıq. Və onun üçün mama baxmayaraq, mən dedim, yaxın bağışlarıq. Bir gün keçə bağışlarıq, bir də eşəkim ki, bunlar getirdik evimə qaydanda. Qaynanam dedi ki, mən məhkəməyə getmişəm və boşanmağa görə. Və mən də məhkəməyə müraciət elədim uşaqlarımın alınmağına görə və üzü alına asıq məhkəməm olundu. İki evladımda məhkəmənin qaydanla, qanunla qarda iki evladımda mənim özümə verildi. Və o yalan orada ifadə bildirir ki, əlimdə subut olan məhkəmə subut eləmədi. Xeyr, mən məhkəmənsək gələcək sözlər yəni orada ifadə etməsin. Heç kəsin qarşısında, yəni yalan olmaz, düzgünlük, həqiqət nədir? Aydındır, aydındır, Sevda, bunları danışacaq. Yəni sən... Maşallah, Sevda diplomat kimi çıxış edir. Qoy, işte, evdə haqlar. Deyəcəksiniz, səbirli olun, səbirli olun. Sevda, yəni söz söhbət oldu, canını götürüb çıxdın da, onu, o belə oldu. Mən gedir, ondan sonra da, demək ki, gəlin idim, canım mənim. İki dəfə mən niyə dəbul elədilər? İki dəfə
Bax, onu düz deyirsən. Səhv bunlarda dəyər elədirsən. Bir dənə mənə qulağa sır. Ben ne pis gelin idim sen, namussuz idim sen, üzül istedim ifademe göre. Ehlak gelin idim sen. Ben niye göre o üçüncü defa arvadım boşaltın, sırf olur arvadım boşaltın. Ben Sevda Hanım, ay Sevda Hanım, bir ara bir fasilə ver. O seni kabul eleyen kaynanan olmuyor ki, yoldaşın olubdu. Benim, öyle baksa benim kaynanam olub. Benim kaynanam. Sevda Hanım, mənə bax. Sen boşanandan sonra, boşanandan sonra siz artık yad adamlarsınız. Gelip orada nikaha daxil olmadan üçüncü uşağı niye doğurdun be? Mənim var şimdi sen de. Ay başı, söz deyip size. Aha, benim o iki evladım olanda mənə alimət kəsilmişdi. Sonra biz barışdıq deyimi ərimlə, mən getdim məhkəməyə və barışıq elan elədim ki, yəni mən yoldaşımla barışdım, alimət dayandırılsın. Yürək, sənin barışmaq elan eləmir, məhkəməyə heç kəsi gətirib orada elan elətdirmir. Sən nikaha girəndən sonra mı uşaq doğdun, yəni gəldin, birgə yaşadın mı uşaq dünyaya gətirdin? Yaşadım, uşağım dünyaya gəldi, öz yoldaşım. Adı da fəhmətdə mənim yoldaşımdır, yox. Aydın, Anayra xanım, buyurun. Bir dəqiqə. Sevda xanım, mən bilmək istəyirəm siz... Sevda xanım, siz deyirsiniz ki, evdə söz-söhbət oldu, dava oldu, mən çıxdım evdən, düzdürmü? Anavız gəlib götürüb aparıb sizi. Orada səbəb nə idi ki? Səbəbi bilirsiniz də. Yəni, o yaxşı çıxıb gedəndə o üç uşağı qoymuşdu, üç il. Qaynanavız deyir ki, iki il, üç il baxıb ha. Həmin vaxtı siz özünüz aliment ödəmişdiniz qaynanavıza? Xeyr ödəməmişdiniz. İndi sizin oğlunuzun 16 yaşı var. Yox, doğrudan bax, indi bir dəqiqə, Sevda, bir dəqiqə, sakit olun, hamı sakit olsun. Xahiş edirəm. Sizdən, Ağbilçək xanımsınız, mən söz danışıram ağzımda. Baxın, qoca qadındır. Anayra xanım çox gözəl deyir. Anayra xanım dedi, yadmasa düşdü. Sevda, bir, iki il, üç ilə nazı baxdı da bu qaydana, düzdür? Yox, yox, nə qədər, nə qədər baxdı? Bir dəqiqə, ay Sevda, telefonu mikrofondan çıxart, ya da ki, düzəməli danış, eşitə bilək. Neçə vaxt baxdı, bir il baxdı? Bir il baxa bilməz o mənim uşaqlarıma. Bir ay baxdı, bir ay. Bir ay baxdı. Məhkəmə bitənə qədər. Ay başvadənim, bir ay baxdı, bir ay. Bəli. Bu bir ayda sənin əsəbin soymadı. İndi Anayra xanım demişdə, qayıdıb uşaqları götürəsən. Və məhkəməm olunda uşaqlar mənə verildi də. Yox, Anayra, siz başa salın. Nə qədər müddət qaynanavızın yanında qaldı sizin uşaqlarınız? Bizim uşaqlarımız məhkəmə bitənə qədər. Məhkəməyə müraciət elədi. Məhkəmə bitirdi, uşaqlar alındı, verildi. Məhkəmə nə qədər müddətə bitdi, onu soruşuruq elə. Məhkəmə nə qədər müddətə? Bir il çəkdi ən azı. Üç ay, üç ay. Üç ay qaldı qaynanavızın yanında uşaqlar. Bəli, üç aydan sonra da biz yenə barışmışıq, yenə də bir yerdə olmuşuq. Bəs yaxşı, sizin əriniz, xanım. Şəkillər də var məndə. Xanım, sizin yoldaşınız evlənəndə 13 gün ikinci yoldaşının evində qalan vaxtı. Siz gedib təzdən həmin 13 gün müddətində yoldaşınızın evində qalmışsınız ki, yox, mən səni heç kəsə vermirəm, mən səninlə yaşayıram. Mən sizə bir söz deyim, valla canlı olsaq... Qonaqçağıdan, valla, canlı gəlin danışaqdan, valla, həmin düzgünlü, yalanlıq... Sevda, sənə mühüm bir sualımız olacaq. Mühüm bir dəqiqə, Sevda, qısa bir ara verirəm. Sevda, səbirli ol, qısa bir ara verirəm, telefonda ol. Çox mühüm bir məqam var, onu sən özün dedin, qaydan kimi onu açıqlama verəcəyim. Sevda xanım birazdan qoşulacaq yenidən. Layla xanım, hazırdım o bürü dediyim. Qoşulacaq bizim bir məsələmiz var idi, Əjdər bəy. Təqdim edək şəkilin zəhmət olmasa. Bax, bu kişi axtarırdıq. Çox təəssüf ki, onun ölüm xəbərini aldıq. Göldə boğulmuş formada tapılıb. Və indi mən istəyərim ailəsindən bir danışım. Axtarılı çıxardın, onsuz da. Necə? Var idi, bəli, bəli, var idi. Və mənim üçün o maraqlıdır ki, yəni, ola bilər ki, özünü idarə eləməyə kiməsə nəsə deyər, hər şey ola bilər, hər şey ola bilər ki... Amin, çox maraqlıdır. Mən keçən dəfə sənin verilişində oturanda bilmirəm kim nəsə... Siz mənə dediniz, gözündən. Yazıda da dedim ki, o kişi həyatda yoxdur, ölübdür. Sifətinə baxan kimi o saxtır. Doğrudan mən sizə bir söz deyim mi? Biz... Valla tükülən biz olub elə şey danışanda şəhid ailələrini çəkirdik, həmşə də çəkmişəm, indiyin özündə də çəkirəm. Mən çoxunda görmüşəm ki, deyir analar ki, oğlumun şəklinə baxanda bir boşluq hiss elədim.
Həqiqətən belə şeylər var. Deyir, o zaman mən bildim ki, nəsə oldu. Amil. Müharibənin başladığını bilməyən analar var ki, deyir, mən o şəkilə baxanda bir boşluq gördüm. Amil, anamla görüşə getmişdim. Yusif Halçevə daha doğrusu çaşdım. Hə, hə. Anamla görüşə getmişdik. Yəni, görüşə getmişdik deyəndə ad günü idi. Oturduq qardaşlar, bacılar, oturduq. Anamın ad gününü qeyd elədik. Ondan sonra hər birimiz təbrik elədik. Və çıxandan sonra anam bizi yola salırdı. Anam bizi yola salırdı və mən birdən çönüb anamın üzünə baxdım. Mənə belə gəldi ki, mən bir aydan sonra anamı görməyəcəm. Elə də oldu. Elə də oldu, amir. İndi Allah rəhmət eləsin. Ruhu duyum deyilən bir şey var, başa düşürsən. İnsanlarda bir-birindən ruhu bağlılıq var. Onlar deyirdi. İstəsək də istəməsək. Onlar deyirdi, şəkildə bir boşluq görürdük. Davam eləyəcək, Sevda xanım da qoşulacaq. Biz həmin adamları da dəqiqləşdirək bir daha. Elə qısa bir neçə dəqiqəli Anarə ilə danışaq. Anarə, müraciətlər var. Əsasən, bu autizm bilir, çətindir. Necə müalicə üsulu var sizdə? Hər kəsi salamlayıram. Bir daha. Bir daha yeni ilini təbrik edirəm. Bizdə Mega Kids Rehabilitasiya Mərkəzi olaraq, belə deyək də, bütün uşaqlarda hansı ki autizmdir, serebral iflicdir, onurqa problemləridir, bu problemlərlə dünyaya gələn uşaqlar, yəni sonradan əslində bunlar bilinirlər. Bunlar çox istəyərdim ki, əsas da rayonlarda olur. Valideynlər belə şeylərə fikir vermirlər. Amma yaxşı olardı ki, 8 ayından sonra mütləq şəkildə həkim müayinəsindən keçsinlər. Ən azından pediatrdan, ən azından nevropatoloq və psixoloqlardan ki, uşaqlarda bu sindromların daha tez spektr pozğunluğudur. Bunlar həmin aylarda daha tez büruzə verilir. Ona görə də bunu gecikdirməsinlər. Artıq 1 yaş yarım, 2 yaş gecikmiş olur. Çünki onların hər yaş dövrünün hər aylığında belə müəyyən metodlar var ki, o metodlarla, uşaqlarla biz işləyirik. Sonra gecikdirəndə artıq gec nəticə əldə olunur. Bu, maddi cəhətdən də, fiziki cəhətdən də həm uşaqlara ziyandır, həm ailələrə ziyan olur. Valideynlər də narahat olmasınlar. Bizim rehabilitasiya mərkəzimiz baxça tipli olduğu üçün yarım və bütöv günü... Qəbul ödənişsizdir, demişik qəbul, bizə görə. Bəli, Amil bəyə görə ödənişsizdir, bu təbii. Bundan əlavə mən özüm də bildirmişəm Amil bəyə ki, sizin verilişin xətirinə, Amil bəyin xətirinə bizim mərkəzimizin xidmətlərində belə indirimlər olacaq, bu mütləq şəkildə olacaq. Mərkəzimizdə həm də qidalanma var, servis xidmətimiz var, adi normal bağçalarda olduğu kimi uşaqlar səhər təhvil götürülüb, axşam təhvil verilir evə və gün ərzində, ay ərzində bizim proqramımız var ki, hansı ki o proqramla uşaqlar həftə ərzində neçə dəfə düyü bütünləmə olsun, psixoloq, logoped olsun, bu xidmətlərdən istifadə olunur, daya xidmətindən istifadə olunur və uşaqların da həmin kimdə hansı sindrom varsa, bunlarla mütləq şəkildə ay ərzində proqramla gedilir hər uşağın diaqnozuna uyğun və ayın sonunda valideynlə bunlar müzakirə olunur, valideynin irad və təklifləri dinlənilir. Yəni, uşaqlarımızın sağlamlığına mütləq şəkildə vaxtında diqqət edin. Təşəkkür edirəm. Minnətdarıq. Və bir daha deyirik, Yusifdir daha doğrusu. Hə, Alalə xanım? Yusif. Aha. Allah rəhmət eləsin, vay, vay, vay. Yusif Falçiyev, bir daha deyirik, axtarırdıq. Telefon xəttində kimdir? Əfsanə xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Allah rəhmət eləsin, ay Əfsanə xanım. Çox sağ olun, ölən əlizə rəhmət. Necə oldu, harada tapıldı? Qazax rayonu Bala Cəfərli kəndində, Didvan gölə yaxınlığında. Var, Axsafada itmişdi, amma səhv eləmirəmsə. Axsafadan çıxmışdı həmin günü biz. Kameralardan onu Axköynəy ərazisində tapdıq və ondan sonra da axtardıq, yəni kameralardan, mərkəzi kameralar bizim ixtiyarımızda deyil də, onu polis açdırmalıydı. Amma polis orqanlarda bu iki vaqeyi yanaşdılar, həm Axsafanın, həm Qazağın. Haa, bax, narazılığı da var. Əfsanə xanım, Qazaqda kimsə varmı qohumlardan gedib ora? Xeyr, xeyr, heç bir qohumumuz. Necə gedə bilər ora? Nə düşünürsünüz bu var? Nə bilim, valla, piyada getmişdi piyada. Son vaxtlar insil keçirmişdi. Biraz yaddaşında unutqanlıqlar olurdu. Amma deyim ki, belə hər şeyi unutmuşdu, hər şeyi xatırlamırdı, yox. Nəsə, bir cinayətdən şübhələnirsinizmə? Ola bilərmi kimsə bilməsin? Xeyr,
Yox, yox, elə bir adam deyildi. Heç kimlə işçi yox idi. Ziyan verən adam deyildi. Sap sakit, özü sap sakit. Yəni, heç kimlə işi yox idi bu adamın. Yo, əfsanə... Sakit gedirdi, sakit gəlirdi. Nə üçün deyirik? O əqil problemi yaşayırdı, Allah rəhmət eləsin. Bəlkə ama, biz şahid olmuşuq bu kriminal layihədə. Bəlkə avtomobil vurub, bədənində hər hansısa bir göyərmə, nəsə bir onu... bəlkə... Mən dəqiq deyə bilmərəm, onu yəqin ki, ekspertin cavabı çıxandan sonra... O, yuatda görən olmayıb, yəni bu hadisə... Gördü, özümüz baxdıq, şəxsən mən özüm də baxdım. Aha. Elə bir iz görmədim. İz görmədiniz. Allah rəhmət eləsin. Vallahi kəş ki, salamat olardı, amma həyatın işin də, yəni Allahın... Yazdığı talih. Başınız sağ olsun, ay Əfsanə xanım. Çok başınız sağ olsun. Çok sağ olun, Allah razı olsun. Cümləmizdən. Təşəkkür qoşulduğunuza görə, minnətdaram, sağ olun. Bir daha deyək, Yusif bəy, Qazaxda görürsünüz, Axistafadan gəzə-gəzə piyada gedib Qazaxa və orada göldə batmış vəziyyətdə tapılıb. Heyf, heyf, çox heyf. Sevdə xanım qoşulsun, davam edək. Bu getməklə bağlı Anarən də, Məhbət xanım da, əslində bizim də Vahid müəllimimiz nəsə bir açıqlaması var idi, buyurun. Mən açıqlamam yoxdur. Xanım, qoşulsun, qoşulur, qoşulur indi. Xanım qoşulana kimi buyurun. Bilirsən, sualım vardı xanım. Hə, xanıma var sualınız. Bəli, bəli. Aydındır. Anarən, nəsə xanıma inanmadınız elə bilirsiniz. Yəni, onun açıqlamalarına niyə belə reaksiyalar verdiniz? Polom, xanım deyir ki, mən çıxdım, getdim, uşaqlarını da qoyub qaynanan yanda. Heç bir səbəb olmasa, niyə çıxıb gedirsən? Uşaqlar, iki uşaqlıqda onda, iki uşağı qoyub gedirsən. Burada da özünü təmizə çıxartmaq istəyir, qaynanağın üstünə də bütün günahı atmaq istəyir ki, güya ki, bu nə bilim, dava oldu. Evində nə boyda dava da olur olsun, ana övladını atıb getməməlidir. Bu bir mənalı şəkildə. Baxın, mən ümumiyyətlə bir şeyə səslənmək istəyirəm ki, bu qadınlar çıxıb gedəndə düşünmürlər ki, o getdiyi kişi heç vaxt onu saxlamayacaq. İndi o kişiyə gedib, ya qadın istiyana gedib. Fərqi yox deyə, mən ümumiyyətlə belə verilişlərdən çox fikir verirəm belə şeylərə. Elə bilirlər ki, övladı atıb gedəndə ikinci kişi daha yaxşı olacaq birincidən. Ya da övladlarını hərə gedirlər, hara gedirlərsə, ya da ki, övladları, nə bilim, atıb gedir, sonra 3 ildən, 2 ildən sonra ayılır ki, ikinci də ona yaxşı yer durmadı, övladlarımı indi istəyirəm. Bəs yaxşı atıb gedəndə həmin övladıydı da, bəs o övladlar tək qalanda, o travmanı yaşayanda, onda həmin anaydın da, indi o 3 dənə uşağı almışsan böyrüvə, deyirsən ki, qaynana pisliyi, sən yaxşısan. Sevdə xanım, Vahid müəllimin sualı var sizə, davam edək, buyurun Vahid müəllim. Xanım, işi düşün məni, siz anasız da? Bəli. Sizin danışığınızdan, sizin 30 saat psixologiyanızı bilmək olur. Siz dil-dil ötən gəlinlərdənsiniz. Siz bircə şey deyim, səhərsi gün Allahdan qorxmursunuz ki, bəli, uşaqlar vasitəsilə sizin qaynananın başına açdığınız oyunları yaradan sizin başınıza gətirəcək. Siz bundan qorxmursunuz, xanım? Mən Allahım nə qədər sevgim böyüdürsə, Allahım o qədər də qorxum var, bu bir. Hə? İkinci, Allahım nə qədər sevgim böyüdürsə, evlədə qorxum var Allahım mən. İkinci, mən qaynanan başına nə oynatmışam bu iki. Üçüncü də ki, yəni dərinliklərə çox geçsə, dərinliklərdə çox şey var. Əgər mən pis gəlinidirsə, mən bədbaxt olaydım. Məndən ən birinci dəfə 15 yaşında ərim, qızqaq qızım, yenə də mən pis gəlindim, məndən sonra arvad alıb 6 ay Rusiyada saxlayıb. 6 ay hamilə olurla o gəlini gətirdilər, boşadılar və indi həmin uşağı da alimət ödənilir. Yaxşı, mən pis gəlindim, sizin dediniz nə? Düzdür mü? Və yaxşı, o gəlin niyə yaxşı çıxmadı? Ay, Amir qardaş. Aha, Vahid müəllim, Vahid müəllim, Vahid müəllim cavab verəcək. Xanım, mən... Mən sizə sual verdim ki, siz də anasız. Diqqətli olun. Dil-dil ötməklə deyil. Məni düzgün başa çıx, xanım. O ananın başına açdığınız oyunlar səhərsi gün Allah göstərməsin. Mən heç bir vaxt, heç bir valideynə evlad da... Mən qaynanama yaxşı gəlin olmuşam ki, mənim qaynasam 2 il yarımından qabaq öldü qonşunun evində. Onun hüzürün biz yer çıxmışıq, mənim anamın qapısında onun meydi götürülüb. Yolu gəlib, tabutu götürülüb və hüzürün mənim anamın qapısı da verilib. Bir dəqiqə, ay Sevda, qonşunun evində niyə ölür? Çünki bir də iki satabaqlarında iki evi var. Bir evin kirayı verib, bir evi bir otaqlıydı. Qaynana Bakılıydı, qaynatan rayonda işləyirdi. Orada dünyasını dəyişib, qonşunun qapısına gəldi. Və qaynanam özüm çatdırdı və hüzürü
bir evi verip kiraya, bir evde papalaca otakta. Harada vereceğiz. Geldi benim kaynağım, anamı şahsen tabula durandı. Benim anamın kaynağım. Siz mi huzur vermişsiniz, özüm vermişim huzura. Bir gece, bir günleri heyet aparmış o yukarı çıkmağa göre. Bildil ötme yine, ne? Özünkülerden danıştın. Sen elinde tutsa sen erin huzurun anamı kattığına verir. Anam ne ya, harim. Anam bir de niskanım vermeyeyim. Özüm bir gece, bir günlük elemişim. Niye haksız? Oyda anam ne yallar mı yemeğe göre bir. Ay hanım, ay hanım, Sevda hanım, bir dakika gözleyin. Hanım, Qəşəng hanım, bir dakika yanın. Sevda hanım, kulak asın mənə. Bəli, bəli. Onu sen elədikləri burnundan gəl. Qəşəng hanım, bir dakika zəmin, əsəbləşməyin. Gəlin belə danışaq. Yox, Qəşəng hanım. Baxın, evli olanda da, boşananda da çox söz söhbətləri olur. Ay, mən sənin nə bilim, bir qaşığımı sındırmışam, nə bilim, stəkanımı sındırmışam. Bu söhbətlərin burada yeri yoxdur. Gəlin belə danışaq. Sizin istəyiniz nədir hanım? Sizin istəyiniz nədir? Başa düşürəm ona mən. Deyir yəni bax indi ana ilə yox bir dəqiqə bir də bir də bir dəqiqə. Sən görsən nə tərnə. Edirik, davam edirik. Deyildi. Sətir 6 müəyyən məsələlər var. Sənə demirik ki yalan danışırsan siz digərləri. Biz baxan kim bilir. Amma siz də yəni o qədər mələk deyilsiniz. Yəni bunlarla münasibətdə. Çünki sizdə də var. İndi bilməm ekspertlər nə düşünər bu barədə düşünməz. Vahid müəllim deyir, qaynanaya zülm eləmsən. Bu xanım da zülm zülmə zülmlə cavab verən adamdır. Yəni mən belə hiss eləyirəm. O məndə zülm yox. O məndə zülm yox. Səsin vaxtı qışqırdı. Amin. Mən bircə şey bilirəm ki nə qaynanada qaynanalıq qalıb, nə gəlində gəlinlik qalıb. Qalmayıbdı, hörmət, izzət qalmayıbdı. Vahid müəllim. Gəlini qaynana evinə, qaynata evinə göndərən, ər evinə göndərən ana tərbiyə vermir. Qaynana da bilməlidir ki, əgər sən görürsən ki, sənin gəlinin həyatsız donuna ağız-bağız vermək lazım, döyür. Amma onlar ayrı yaşayıblar da sizsiz, yoxsa sizlə bir yerdə yaşayıblar. Mikrofona. Onlar əvvəlcə mənə yaşayıblar. Bir uşaq olunca, bir uşaq olanda da mən o nəsə gördüm, hamısının üzə vurdum. Mən tezdən gedirdim, axşam gəlirdim. Mən bazar adamıydım. Mən ancaq onların çayın çörəyini gətirirdim. Özdə o gəlin sizə bağışlayın. Hamilə olub 9 ayına qədər mən o amalcə elətdirmişəm. Yəni, oğlun hanı? Oğlum xəstədir. Oğlum niyə gəlmir bura? Yox, gələ bilməz bura. Niyə? Amil müəllim, o biraz bak, belə bu həyəcanları... Eyv yox, gəlsin belə görək ki siz deyəndir. O belə gəlsə... Niyə gizlədirsiniz siz neçə gündə oğlunuzu? Mən gələn də demişəm ki, o gəlməyəcək. 10 dili qatdalanır, 3 gündən ayrılmır. Anam, icazda verərsən bir kəlmə söz deyəyim. O əskəriyə göndərmişəm, mən Amir. O avtonəqliyyət oxutdurmuşam. Əskəriyə göndərdim, o əskəriyə də getdi. Gedəndən sonra orada yatıb 3 gün ayrılmayıb. Ondan sonra mən o uşaq belə həcanı yerə. Heç o anam, bircə şey deyirlər, mən başa düşürəm, o xəstədir. Amma bircə şey, bugünkü gündə yenə də deyirəm, mən dediyimi demişəm, deyirəm, deyəcəm də və indi də təkrar edirəm. Yadınızda saxlayın, siz analar... Hamımız deyə bilər, hamı öz fikrini bildirə bilər. Bir dəqiqə xanım, bir dəqiqə. Siz analar icazə vermirsiniz ki, oğlanlarınız kişi olsun, qızlarınız da qadın. Siz analar icazə vermirsiniz. Hər şeyi koruyan sizlərsiniz. Vahid müəllim, valla deyir, su töhmələ quyuya su olmaz. Bir kişi ailədə mikro dövlətin başçısıdır. Ananın da, yoldaşın da, evladın da birinci növbədə əxlaqın da yerini bilməlidir. Burada heç kəs günahkar deyil, sadəcə oğlumuz günahkardır. Amma heç bir ana qəbul eləmək istəmir ki, günah mənim oğlumdadır. Günah sənin oğlumdadır ki. Məhəbbət xanım, tərbiyə verən kimdir? Təbii ki, analardır. Başa düşdü. Gör nə deyirəm, Məhəbbət xanım, mən sən qabağı üzrə 50 yüzün qabağında başa ərəm. Məhəbbət xanım, niyə başa ərsin? Niyə gedin Allahın qabağında başa ərsin? Amma o qızı o alıb gətir, götürüb qaçdığı günü mən o qızı rədd eləmək istəmişəm. İstəməmişəm, mən onların ailəsini tanıyırdım. Onu da istəmirdim. Hətta qolundan belə tutdum, dedim, getdim ki... Deyir, 15 yaşlı qızla evlənib oğlun, düz deyir. Yalan deməyək də, baxırlar bizə, deyəcəklər. Ay, amin məllim. Hey, yoxun denəndə. Sevdiyi olub. Almışdı onu. Yox, istədiyi olub. Onda düz deyir də qız, onda qız düz deyir də.
Yox, kız başka şey dedi axı. Kız dedi ki, indi bir dəqiqə yaşlı kişilər də istəyir. Kim istəmir ki, mənim oğlumun 20 yaşı olsun istəməsin. Hamı istəyir də, istəməyə. O dedi düz idi. Efirə bağladım səsi, söz yox. İddia səsləndirdi. O deyir də, o da düzdür. Deməyindən bildim ki, düz deyir. Davam edir. Ya yox deməsən o dediyinə. Deməsən yox, amın mənim and olsun Allah'a yox. Amma deyir də, deyirdi, artıq qəbuldur. İstəməyin hələ. Onu demirəm, onun dediyi. Şəhər xanım, başqa gözəl şey dedi o. Birincidən mən necə başqa deyirdim. Bir şey dedi xanım. Dedi, indi deyir yox. Deyir o yox, yox etiraz edə bilərsiniz haqqınızda. O etirazı da o cür. Sevda. Bəli. Xəttədir Sevda. Bu yas məsələlərini də keçdi, bu ayrı məsələ. Bu gün qaynana nə istəyir? Dedi, nəvələri görmək istəyir, amma bu gün deyir, görmək istəmirəm. Niyə istəmirsiniz? İstəmirəm deyir. Amma bura o adına gəlmişdi sadəcə. Amil müəllim, mən o adına gəlməmişəm, istəmirəm də, həyəcanlı olmuşam demişəm. Ada demirsən, mən nə bilim sənə, ay Allah, Allah, Allah. Burada dedi ki, nəvələrimi görmək istəyirəm, deyir, mən o adına gəlməmişəm. Amil müəllim. Bəli. Mən işimiz məhkəmədədir, yəni müraciət eləmişik qayda qanundan. Amma belə də görüş də sən istəyirsə, vallahi billah, getsin qaydana, qaynunla, məhkəməyə müraciət eləsin, görüş sənin alsın. Mən onu nəvələrindən ayırmıram. İnan Allaha ki, ayırmıram. Çünki mən elə bir ana deyiləm. Sən nə cür anasan ki, məhkəməyə göndərirsən? Mən gəlməyə də qoymuşam, vallahi. Yox, Məhbət xanım, bir dəqiqə, Sevda orasını düzdür, nə üçün? Uşaqların 15 yaşı var böyüyün. O istəsə, heç məhkəməsiz də nənəsini görək. Amma məhkəməyə göndərməsin. Görünən o uşaq da istəmir də. Mən də çalışaram, cəhd göstərim ki, nənələrimlə görüşsün. Mənim oğlum yazı da yazmışdı, öz fikrin bildirmişdi sizlərə. Baxacağım, baxacağım. Sizə, bəli, hətta sizə belə də fikir bildirib ki, Amil müəllim, qapımız üz-üzə açıqdır. Haçan istəyirsiniz, çəkilişsiz, gəlin qapımıza, bizi bir-bir dinləyin. Amma biz efirə çıxmırıq, anamı da icazə mən vermirəm. Yazır-yazır surətdə, siz o yazır surətdə efirə verə bilərsiniz. Oxuyacağım. Qoy anamı görsün. Sevda, bu gün yoldaşınla sonuncu dəfə nə zaman görüşmüsən belə? Mən sonuncu dəfə, valla nə bilim, çoxdanla. Çoxdanla. Deyir xəstəliyi var, düz deyir. Xəstəliyi var yoldaşının. Valla mənim yoldaşımın özün doğrumağı zadı yalan olar. Mən görməmişəm onu. Kimsə günahına baka bilmərəm. Amma sadəcə biraz başında bir çatmamazlığı var. Amma belə amma normal özün apara bilir, danışa bilir. Yəni ki, efirə də çıxa bilər, məhkəməyə də gedə bilər. Belə. Yəni, dünkü gündə o hal-hazırda işləyirsə, deməli, o normal insandır ki, işləyə bilir də. Bəli, orasını düz deyir. İşləyir necə olur, bəs həyəcanlanmır işdə. Nə işləyir işdə? Nə işidir var? Nə işləyir, ay Sevda? Hal-hazırda o marketdə, ebəki bu ambar deyilir, bu malların gəlişi çıxışı, orada yazı pozu işinə baxırdı. Amma indi hal-hazırda, valla, yalancı olaraq. Amma ən çox onun işi... Odur, bir də tikinti işinə baxır. Deyir, sən çıxartdırım sana onu o işdən. Yox, mən əstəfurullah, valla, mən Allah deyiləm, nə də mən qanun işçi deyiləm. Müdür çıxadır, Allah çıxatmadı. Məni olan nə sayırı qaynamam ya, kimsən, mən kiməm ki, mən səhli bir insanam. Necə sən deyim, mən üç sənə yetim saxlayıram, mən qaynanama deməmişəm ki, sən uşaqlarla danışma. Valla, billah, mən... Sevda, dava dalaşın olub mu qaynananla, Əlbəyəxa? Mənim əlbəxar, yox, bizim elə bir davamız olmayıb. Mən yalan danışmağı sevmirəm. Mən qaynanamı bugünkü gündə də xətirin çox istəyirəm. Çox istəyirsən xətir, xətirin çox istəyirəm. Bəli, çünki mən heç vaxt heç kimin haqqını itirmərəm. Çünki yalnız o ağzından çoxundan onun oğlu işləməyəndə evdə oturanda o mənim evimə bazarlıq edib, göndərib, sumka gətirib. Mən o günləri heç vaxt unutmamışam, unutmaram da. Bunu mən həmişə qaynanamın özünə də deyirəm. Görsən, deyir onun haqqını. A, bir dəqiqə Sevda ərdi, bir dəqiqə. Qulaq as, görsən gəlin nə deyir, keçmiş gəlin. Hər adamın qismət olmur, deyir, onu çox istəyirəm. Maşallah, gəlinin diplomatdır, hansını üst tutarım? Sən Allah dayan, bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə Sevdə gözlə, eşdin mi nə deyir? Mikrofon, bir dəqiqə, sən Allah. Yox, adam ortada qalır, elə bilirsən ki, şər atırsan bunlara. Elə söhbətlər eləyirlər. Mərhəbə, deyir, onu çox istəyirəm. Mikrofon, bax, onu demə, mikrofonu yaxın tut. Çox istəyirəm deyir, onu xətrin, hörmətini saxlayıram deyir. Amin, mən istəməsin, anasını istəyirsin. Mən tanıma danışılığına belə başa çıxırıb. Belə danışsa birazdan, üçüncü dəfə də barışacaq, dördüncü uşaq niyə gələcək? Maşallah, çox qəşək. Ay Sevda, bir dəqiqə Vahid müəllim, çox istəyirsən də bu qaynananı?
Mən qaynanamı xətirin çox istəyirəm. Görürsən? Bizim sözümüz, söhbətimiz, bizim sözümüz, söhbətimiz, yəni oğlu işləməməkdir. Yəni, məsələn, bir ayda 10 gün işləyir, qalamayı işləmir. Yəni, belə, ancaq söz, söhbət bundan olar da. Dəqiq gəlindən şikayət edirsən, ay qız. Sevdə xanım. Bəli. Eşidirsiniz? Bəli. Vallahi inanmağım gəlmir. Belə bir söz var. Nifrətdən məhəbbətə bir addım yol var. Bəli. Siz barışa bilərsinizmi qaynanamızla? İstəyərdiniz mi barışasınız? Sənin başına dönərəm. Mən qaynanamla düşman deyiləm. Vallah, mən elə bir insan deyiləm. Bax, qonaq dəvət edirəm. Vallah, qaynanamı da götürəcəm. Sevda, bir sual. Sevda, oturun, dəstəşin, söhbət edin. Vallah, mən... Vallahi da sözümüz yok. Bilebilirsiniz ama vallahi ben hayasız insan değilim. Ay Sevda, maşallah, maşallah. Hayasız yok ey. Asıl diplomatsan sen. Öyle bir hoşuna gelir. Ay Sevda, bir sual verim samimi. Samimidir. Ay Sevda, Sevda, samimidir. Sen bir dakika sakit, hamı sakit. Düzün de yoldaşınla barışmak istersen mi? Tam səmimi. Tam səmimi deyəndə ki, mən yoldaşımla barışsam belə nədər çiləcəkdir. Yenə də o həmin insandır da. Yəni, istəyirsən mi barışmaq heç? Bəlkə bir görüşdürək sizi. Mən hal-hazırda yox. Peki, gecdir. Bir açıq bir söz deyim də sizə. Vallahi yenə də deyirəm, gəlin canlı danışın vallahi. İndi mənim o qaynanam efirə çıxdığıma görə, inandığınız Allah haqqı dediyim kəlmələr olduğu kimidir. Bax, oğlumun ağzından işləsən üzbəz oxsana bu kəlmələri. Oğlum təsəvvə gək ki, özün öldürür daxtırı. Deyir, mama deyir, qəsdir surətdə ha, mama o şey ola bilməz. O məni biabır edir. Mən sizə bir söz deyim, vallahi o mən... Sevdanı biyabir eləməyib mənim qaynanam etirə çıxmağıma. Çünki mən boşanmış qadınam. O biri inanacaq, beşi inanmayacaq. Beşi inanacaq, biri inanmayacaq. Ay Sevda, boşanmış qadın olaraq üçüncü uşağı bə kimdən doğdun? Ərimdən. Vallahi ki, bilmirəm, bu çox şübhəli bir ifadədir. Sən boşanmış qadınam dedin. Və sonra nikaha daxil olmadan üçüncü uşağı dünyaya gətirdin. Yox, hal-hazırda biz ayrıyıq da yoldaşımla, düzdürmü? Mənə onun o indi efirə çıxdığını, mənə o beşi inanacaq, bir inanmış. Amma o nəvələrinə ləkə vurur, nəvələrin gələcəyi var. Mən ona görə ona deyirəm. Nənənin ləkəsi eybi yoxdur, evlatlara ata-ana ləkə vurmasın. Ay Sevdə xanım, əziz diplomat xanım. Mən ləkə vurmamışam, mən ləkə vurmamışam. Ləkə vuran nənədir ki, çıxıb efirdə elə danışır. Ay Sevdə, bu efirə çıxmağı hələ qoy kənara. İndi sənə bir söz deyim. Bu gün, yəni normal, sivil qaydada deyirsən, yoldaşım da, nə bilim, qaynanam da gəlsin bizə, uşaqlarda görürsün, hə, belə başa çıxın. Mən düşman deyiləm onlarla. Mən onlarla neyləmişəm ki? Siz bilə, aydın da, xəttə gözlə, Sevdə, qoşacam səni, bir sualım da olacaq, amma hər ehtimala biz Qəşək xanımın bir şikayət ərizəsinə baxaq görək, bəlkə biz səhv eləmişik. Yəni, elə bir mehribançılıq oldu ki, nəsə şübhələnirəm ki, mövzu başqa mövzu olub. Halda Sevda xanımla görüşüləcək bizim psixologlarımızda və biz istəyirik ki, bugün, yaxşı, mən baxdım indi arxivə yeri gəlmişkən, qız gözəl xanım, qız qəşək xanım. Biz arxivə baxdıq, siz həqiqətən də orada demisiniz, nəvələrimi göstərməyin mənə. Yəni, sonra cəmaat baxmayanlar da deyər ki, Amil belə dirəşib. Öz də amma deyir ki, həycanlı olmuşam. Deməm sənə, gətirim, göstərim. Deyirmi sən, indi baxdım ki, deyirsiniz ki, mən nəvələrimi görmək istəyirəm. O vaxt artıq getmişdi, orada oturmuşsan. Yaxşı, nə isə, bunu keçdi həycana bax. Amma həycanla heç bir əlaqəsi yoxdur. Bir məsələni eşitdim. Bəs oğlun evlidir, deyir, kət cəmaatı zəng edir. Rusiyada da yaşayır, deyir. Gelir, gəlir daha doğrusu. Evlənməyib, düzün deyir, bax, kənd cəmatı baxır, ha. 15 yaşlı qızla. Mikrofona de, görüm. Allaha and olsun, yalandır. Evlənməyib. Yox. Bir bununla evlənib. Rəsmidən getmir, ha, qeyri rəsmi. Yox, yox, demirəm, 13 gün biri ilə evlənib, ondan bir dənə oğlu olub. 13 günə bir oğlu olub. Ay, cəmat 5-6 ay yaşayır sən ərəsən. 15 yaş yoxdur. Başına dönüm, 30 yaşı neçə yaşı vardır. İndi o uşağı da aliment ödəyir, 13 gün evli qaldı. Hə, onu aliment ödəyirəm. Çünki o bunun kimi... Amma az öncə bildiriniz ki, 13 gün o təzə
evləndiyi ilə evlənəndə bu köhnə gəldi, qoymadı onlar evlənsinlər. O çıxdı, getdi. 13 günə həm bununla yaşadı, həm onunla yaşadı. Təzə ilə köhnə ilə. Yox, o bir dəqiqə qarışdırmayaq. Sevda gəlmişdi, getdi, təzədən qayıtdı ha. Qayıtdı, bir uşağı da oldu, sonra gedəndən sonra evlənirdi oğlun. Sevda acıq elib getmişdi ha. Sonra qayıdır ha. Qayıdır, təzədən yenə də gedir də bu axırıncı gedişi. Ondan sonra oğlunla evlənib, yoxsa o ortada evlənmişdi? Yox, yox. Yani, uşaq olanda evləndi, getdi bu. 9 ay idi bu gedmişdi, 1 ilə gəldi. 1 ildən sonra mənim bacım Rusiyadadır. Rusiyadan gələndə dedim, bacı, bu 1 ildir ev, şey, subaydı, mı evləndir yine. Ha, ortada evlənib, yox, bəli. Hə. Evləndirdi, bacım dedi ki, bizim yanımızda biri var, o evləndirdi. Eşidirsən? Hə, evləndirdi, evləndirəndən sonra 13 gün qaldı, sonra bacım dedi ki, Rusiyaya gedirəm. Elə verginə bacı, bunları da aparım ora. Dedim, aparırsan apar. Getdilər ora, bir ay qalmışdılar orada, bir, iki ay qalmışdılar, bir də bu gəldi ki... Yəni, cəmaat deyir ki, bu dəqiqədə evlidir, deyənlər var. Yox, evlidir, yalan deyil. Subaydı. Yox, yox, yalan deyirlər. Amma... Elə oradan da gəldi, oradan gələndə gəldi, uşaqlar mənim yanımda idi. Uşaqlar gəldi, o gəlin o uşaqların üzünə baxmadı. Gəlin, bir dənə o gəlini mən niyə saxlamadım? Hətta mən yox ha, oğlum özü saxlamadı. Dedi, sən axır gəlişin, axır danışığın olsun bu balalarla. Axır danışığın olsun anonla. Sən niyə bu uşaq? Dedim, sən gələndə qızım, bilirdin ki, bunun uşaqları var. Sən əgərlərə sahibə deyirsən ki... Ona da siz deyirsən, nəsə barmaq eləmişsiniz, çıxıb gelir, yoxsa... Onu mən elədim. Mən, sən cəmaat, yox, nə yaxşı da etiraf edir, amma... Yox, mən etiraf edirəm, niyə qorxmuram, yürütmürəm ki... Nəvələrimə münasibət. Çünki nəvələrimi o qəbul eləmədi. Mən o gedib gətirəndə dedim ki, nəvələrim... Bir ağa bir şey olaraq başa salardınız da, bu dəqiqə 13 günə yola çıxmaya saldınız. Başa düşmədi, dedi, Allah sən anı öldürsün, Allah sən oğluna axırıncı danışığı eləsin. Mən də dedim, eyb yox, mən ölməyə razıyam, amma mən bu uşağıma, çünki anasız bu uşağım. Demək mən götürmürəm. Mən də zəng elədim, əmsigil, anasigil, başigil gəldi, götürdü, apardı. Allah Allah. Yaxşı eləyirsən. Görürsünüz, düz deyir, Bahir müəllim, ağbirsəylik də qalmayıb. Amma onu amma qarışmaq çox... olmasın, normal şəkildə bəlkə axsaqqallar yığılardı. 13 günün gəlini də deyir, bir ay içində gəlin biraz adaptasiya olana kimi çox psixologiya deyir. Özü amin gəlini, Qəşək xanım, bir dəqiqə. İndi yaxşı da onlar... Qəşək xanım, bir dəqiqə. 13 günün gəlini 13 gündə bir uşaq dünyaya gətirə bilirsə, evləndiyi kişinin də evlatları olduğunu bilməli idi. Bu evlatlara qarşı, bu öyküyü dərhal göstərməzdi. Təbii ki, o da nənədir, deyil, mən səni gətirəndə bilirdin ki, mənim oğlumun düz uşaqları var. Mən təsdiqləyirəm. Bu elə gəlin orada təzən düzələsi deyildi ki, nə bilçəlik eləsin ona. Aydındır, aydındır, hər halda bu günün istəyin nədir? Yaxşı dəyişdik, day, nəvələr görmək, onsuz da problem deyil, Sevda zəng eləyib. Sevda xəttədir, yoxsa ehtiyac yoxdur. Özüm danışacağım. Görməyə deyib problem deyil. Amin müəllim, götürün, gəlin, görsünlər. Laf, biz də gələr, çayı da içərlər kənarda, efirdə yox. Bu gün nədir istəyin? Mən bu günlər istəyim, mən də o deyirəm. Mən evlənə saxlamışam, o da həmən evlə saxladığımın haqqın alimentin istəmirəm. Verməsin. Uşaqım ardan şikayət edəcək. Anarı söz danışdı da. 15 ildə saxlayıram, ay Amil. Qəşək xanım, mənə bax. Sən mı yerinə çat da, baş verin, nə olar, araşdır. Uşaqlar. Mən ona görə gəlmişəm ki, ayda. Sən mı araşdırasın. Qəşək xanım, mənə bax, mən araşdırıram onu, o jurnalistdir. Biz jurnalist olaraq araşdıracağıq, Məhbət xanım, niyə mənim araşdırmalarla nə olur? Araşdır. Sadəcə o xanımın dedikləri, valla mən jurnalist olaraq çox vəkildən. Çox müstəntiqdən, hətta bəzən də çox hüquq mühafizə orqanlarından çox şey yaxşı araşdırmışam. Susuram onda, danışmayacaq. Amma qaldı bu məsələyə, bu söhbət deyir nəyə araşdır. O sadəcə bilirsə ki, bizim mətbəxtə yoxdur. Yəni, biz ona qoymuruq, icazə vermirik. Yox, lap icazə versək belə. İstəyirsənsə, oğlu da biabır eləmək, istəyirsən, özünüzü də biabır eləmək, başqa verilişlər var, gedin. Amma o söhbətlər burada olmayacaq. Siz başqa şey deyirsiniz, mənə bax, deyirsiniz ki, uşaqlara mən baxmışam, mənə heç nə ödəməyiblər, ha? Ay xanım, bizim qanunda nə varsa, ondan danışaq. Qanunda nənə baba, həm də siz pul qazanan nənə, sağlam nənə, uşaqlar... Onlar içində qalanda pul qazanmırdım, onları mən pul qazanmağa geçsəydim, onları kim saxlayacaq? Ataları sağ idi mi? Ata var idi mi? Nə? Ata, onlar dünyaya gətirən kişi. Ata işləyir. Ata işləyir, ata işləyir. Ata gətirdiyi pulla saxlamışsan, elə deyilmi? Bəli. Ay sağ ol. Bu mütləq deyil ki, ananın pulundan saxlanaydı. Yox, babasının üçdən ayrı qalırdı. Yox, bizim qanunda var deyil. Uşağa nənə baxırsa, ata tərəf baxırsa, ana verməlidir. Gəlin sualı bu cür verək Məhəbbət xanıma. Məhəbbət xanım, bir dəqiqə. Əgər laf belə deyək, nənə yox. Ata uşağa baxır. 3 ildən sonra belə bir barışıq olur,
təzən bu dəfə xanım aliment istəyir. Hüququ var mı vətəndaşın o keçmiş ilə görə aliment tələb etsin? Keçən 3 il istəyir, 10 il keçsə belə, keçmiş 3 ilin alimentini ala bilər, tələb edə bilər. Onu biz yazıb göndərə bilərik. Bəlkə Sevdə deyəcək, gəl, başa-baş dəyişirəm, 1 il deyil. Nəyə? Nəyə? Alimenti. Hardan, harda yazılmışdı ki, bu nənə və yaxud da ki, oğla qadın aliment ödəməlidir. Məhkəmənin qərarı var belə şey? Hə, yoxdur. Mən sualımı o cür verdim ki, indi gedib onu edir. Yox, yox, yox. Sualım o idi Məhəbbət xanım ki, yəni indi ata gedib müraciət edə bilərmi? Bax, sübutlara falan üçün baxmışam. Xeyr, deyə bilməz. Çünki qadın boşananda da aliment istəməyib ondan. Sadəcə uşaqlar ona verilib, sonra bir yerdə yaşayıb. Vermişəm alimenti, boşananda vermişəm, boşuna dönüm. Və sonra bir yerdə yaşadıq. Sonra uşaqlar gəldə düşsümələr. Yaşar xanım, o bəyək dedi ki, qız, biz barışdıq, mən aliment zat istəmədim. Özü danışığına fikir verdiniz mi? Ödəmişəm. Nəyə göndərmişsiniz, mən bilmirəm. Dedi, biz barışıq. Uşaqlar sizdə qala-qala necə ödəyirdiniz ki? Yox, 10 yanındakı getdi qaldı, 7-8 ay qaldı 10 yanında. Onda mən ödəmişəm. Sonra o özü gəldi, oğlumla barışdı, barışanda getdi imtina ərzəsi yazı ki, mən istəmirəm. Bəli, icraçıya gedib yazmalıydı ki, biz barışmışıq. Vəssalam. Heç kəs, heç kəsən indi aliment istəyə bilməz. Bu mümkündür, amma qadın İndi əgər məhkəməyə verirsə aliment istəməyə, məhkəmə alimenti təyin edəcəkdir. İndi az ödəyəcək, çox ödəyəcək, necə olacaq, onu artıq oradakı maddi vəziyyət bildirəcək. Məhkəmənin işi sadəcə 3 uşağın 3-ünə də aliment müəyyən etməkdir. Başqa bir şey yoxdur burada. Görüş. İstəmirsən? Bəs nəvədən ötürü cəmatın 13 günlük qızını qaytardım? O nəvələri 15 mən saxlamışamsa, onlar mənə dəyər vermirsə, mən də onları dəyərsiz edirəm. Qəşən xanım, heç bu günə qədər nəvə üçün. Nə olur olsun nəvə deyə bu? Qəşən xanım, elə deyil. Bu günə qədər. Lan mən nə deyirsiniz? Görüş də demirəm. Ən dəyərsiz əmək nənə babanın nəvəyə çəkdiyi zəhmətdir. Bunu hamımız fakt olaraq bilirik. Ona görə də niyə insan özünü öldürüb, görüşmür, görüşməsin. Böyüyüb, dərk edib, özü gəlib səninlə görüşəcəksə... Böyüyüb də 16 yaşları var. 16 yaşları var. Məhəbbət xanım, sən başa dönərəm. Allah eləməsin. O deyirəm ki, deyim başa dönəm, amma danışığım belədir. Mənə evimizə də gedirəm. Gəlinə söz atır, inanırsınız. Yaxşı edir, elə gəlinə söz atılmalıdır. Yəni, Məhəbbət xanım, sən xaş edirəm, sən araşdır qonumdan, qonşudan, qaldığım yer kirayədən. Xaş edirəm, yalvarıram ki, araşdır gələn ki, həqiqətən o uşaqları mən saxlamışam, saxlamamışam. Qəşək xanım. Necə saxlamışam? Qəşək xanım, müharibə nəymişə, məhkəmədə heç bir predmetə olmuyor. Yox, ona görə demirəm. O biri araşdıracaq, onu özü deyirəm. Ona görə demirəm, o deyir ki, mən bir ay saxlı bir kəsə. Saba deyəcəm, artıq zəhinlər var onunla bağlı. Vəkil olaraq sizin dediyinizə %100, %10% inanıram. Amma o inan sənə heç nə vermir ki, məhkəmiyə o lazım deyil. Məhkəmiyə dədə ana lazımdır, nənə yox. Məhkəmiyə o lazım, ata saxlayıb da, ata evlənməyib oturub saxlayıb onları. Nə edək ki, ata borcuydu. İndi ata borcuydu, onların da oğul kimi, qız kimi borcudur ki, ata bir dəfə yığıb zəngiləyib danışaq. Nətər danışmıyır, dəyərsizdir də, əgərlər onlar dəyərsizsə. Ay Qəşən xanım, məhkəmə 15-16 yaşında oğlana deyə bilməz ki, get mütləq atanla görüş. Bu, mənəvi hisslərdir ki, bunu ata özü körpü yaratmalıydı. Gör nə deyirəm. Məhbət xanım. Bir dənə. Siz danışırsınız qanun tərəfindən, xanım isə danışır öz xeyri tərəfindən, söhbət bundan gedir, başa çıxır. Yəni, sabahlarım demir ki, mən baxmışam, getdim, nə Amin, nə Məhəbbət xanım, nə digərləri bir şey eləmədi. Çünki burada, əgər əlində bir kağız varsa ki, orada yazılıbsa ki, xanımdan alimenti alınsın, gəl günü sabahları məşğul olaq. Bəlkə var belə bir şey. Amin müəllim, mən elə bir işdə sonra da Qəşin xanımla danışacam, hər şeyi izah eləyəcəm deyir. Bəlkə deyirəm, bilmir, məhkəmə olma, uşaqlar sizə qalanda. Bəlkə orada yazdırmışsınız alimət, bilmirsiniz bəlkə. Qəşin xanım, sizə bir soru deyəm. Sizin simavızda mən bütün analara demək istəyirəm. Baxın, ər arvat boşananda uşaqları yə durmuyu, ne siz? Baxın, əvələri saxlayırsa, sonra da peşmançılığını çəkirsiniz ki, mən böyütdüm, mən elədim. Axırda o uşaqlar inanın ki, böyüyəndən sonra yenə də o ananı seçir, yenə də o atanı seçir. Heç həmişə belə deyə, normal ana ata uşağı böyüdəndə belə qarantdır, heç kəs qarant verə bilməz ki, 15-16 yaşından sonra bir də görsən o uşaq da ananı atanın üzrünə durur. Ona görə də vaxtında, lap belə nə yol olur olsun, o ana seçmişdirsə, başa düşür, verərdiniz o uşaqları onun əlinə. Çünki siz ona şəraiti
şərait yaratdınız ki, uşaqları ver mənə, mən baxıram, sən get rahat işivi gör. Başa düşdünüz? Siz uşaqları verərdiniz, qoy elə oturardı uşaqlarına baxardı, əziyyətini çəkərdi. Siz məhkəmə ilə uşaqları vermisiniz anaya, uşağa da baxmısınız. Bir müddət siz baxmısınız, görmüsünüz ki, hə, uşaq baxa bilmirsiniz, göndərmisiniz ananın yanına. Sonra başlamışsınız aliment ödəməyə. Aliment ödəyə bilmək təzədən uşağı almısınız, belə çıxır. Bu 15 il belə gedib də uzanıbdı. Nə ehtiyac var? İndi də sizin başqa yolunuz yoxdur. Xanım, İndi də sizin başqa yolunuz yoxdur. Məhkəmə ilə uşaqlar əgər anadadırsa, başa düşürsünüz, indi yenə də görürsünüz, təzdən barışıq olubdur, indi yenə də məhkəməyə verib ki, uşaqları alsın, sizə təzdən aliment kəstirsin. Başqa yolunuz yoxdur, ya aliment verməlisiniz, ya da bunu ata ilə ana özü həll eləsin. Uşaq indi bu dəyərə saxlamağında alimentdir onun azarı. Onsuz da elədir. Şey uşaqlar yoxdur. Da ananı, atanı seçir. Ən çoxun demək istəyirəm ki, sözü balına kəsirəm, demək istəyirəm ki, o qızın işidir, o anasının işidir. Sizdən aydın, sabah sizə xəbər mi olacaq? Neçə yaşınız var sizin? Bir dəqiqə, neçə yaşınız var sizin? Bəli, bəli. Sizdən çox xahiş edirəm. Sizin yetəri qədər yaşınız var. Bu yaşda, bu yaşa qədər onsuz da bu boyda stresslər yaşayıb, o qadının uşaqlarını yiyə durmusunuz. Bundan sonra sizdən çox xahiş edirəm. Özünüzü boş-boş stresə salmayın. Oğlunuza bildirin, elə getsin o arvadla razılığa gəlsinlər. Özləri o uşaqların taleylərini, gələcəklərini. Çünki sizə çox sağ ol deyən olmayacaq. Nə oğlunuz tərəfindən, bir xəbərimiz olacaq. Bir xəbərimiz olacaq. Mikrofonu ötürün zəhmət olmasa. Məmməd bəy, hər vaxtınız xeyir olsun. Sağ ol, yaxşı olasın. Musiqi saxlayıq dostlar, eşdə yaşlı adamdır. Söhbət Zöhrab Əliyevin qardaşı Ədalətin ölümü ilə bağlı gedir ki, həmin əmir, yəni cinayəti törədən əmirin atasının telefon xəttində. Məmməd bəy, Məmməd oldu. Eşidirəm. Məmməd bəy, bir sual verim, davam eləyəcəyik. Oğlunuzla bağlı o vaxtda müsahibə vermişsiniz, var, daha doğrusu təqdim olunacaq sabah. Bir məsələni deyim, niyə bir dəfə deyir bizim qapımıza gəlib demədilər ki, bu bir hadisə olur, bir üzrxahlıq edək, bir axsaqqallar götürüb gəlmədilər, düz deyirmi? Onun babaların üzrətləşmələrini olay edilmək siləsizdirlər. Nə deyir? Bir dəqiqə, Məmməd bəy, bir dəqiqə, heç nə baş... Məmməd bəy, nə olar, telefonu biraz aralı tutun və aram-aram danışın ki, biz başa düşə bilək. Bu hamısını yerdən öz yaxın olmurlar, mən də qorxundan yaxın bilmirəm. Hə, qorxundan deyir, yəni heç vaxt getmədiniz də o qapıya. Hə, onlar elə çıxırlar, yaxın qoymurlar, onların yerlərinə yol verəlim. Onlar kütədən getməyə qorxud olaraq, insan vermir. Qorxmuşam təxminən belə başa düşmüşüm. Kimdən qorxur axı, indiyə qədər ona bir ağır söz demişəm, ya yox? Bir soruşum. Deyir, bax, qardaşı deyir ki, indiyə kimi mən ona bir ağır söz deməmişəm, niyə gəlmədilər? Mənə bax. Ay, Allah'a kür, Kur'an'a ənd olsun, əmin məlim, mən o ədalatı xatırını öz uşaqlarımdan çox istəyirəm, indi də qəbr istəyirəm, yedim Kur'an'a... Bir dəqiqə, kimin xatırını çox istəyirsiniz? O yılanın xatırını, öz balalarımın xatırından çox istəyirəm, Kur'an'a ənd olsun, mən onu yaxşı bilir. Zeyrav yaxşı bilir, Zeyravlı burada yoxdur, o qızlar qoymur, qızlar insan... Yaxşı, bir dəqiqə üzr istəyirəm, siz bacılarıma niyə böhtan atırsınız? Bacılarım kətdə yaşayır mən Lənkəranda, ən azı Lənkərana gələ bilərdiniz də. Orada da gələ bilərdiniz də, bu bəhanədir, Məmməd bəy. Təqdim edin hadisəni. Bu bəhanədir, Məmməd ki, mən indiyə qədər sizə bir ağır söz demişəm bu haqda. Bu boyda əzaba mən dözmüşəm, ən azı mənim evimə gələ bilərdiniz. Mən bacılardan ayrı yaşayıram. Bax, buradakı haqsızlık yaradırsınız da siz. Dedim, bir az sakitlik olsun, gəlirək, gələcəkdim, mən savadırgin gəlirdim sizə. Valla, Qurana end olsun. Elə bu, dedim, bir az sakitlik olsun, gəlim də. Məmməd ki, bir dəqiqə üzr istəyirəm, indiyə qədər bacılardan hansısa sizə bir ağır söz deyib və yaxud sizə bir daş atıb, o boydan nəhəng əcdaha kimi qardaşları torpaq altında yatır. Bu haqsızlığa necə dözmək olar? Ən azı Allahınızdan qorxun. Zöhra. Bəli. O bacılır deyə o yönünü ben görürüm. Yox, Məmməd ki, bir dəqiqə düz istəyirəm, mən efir vasitəsilə deyirəm, bütün tamaşılaçılar qoy bilsin, sən öz hüquq mühafizə orqanında, prokuraturada işləyən əmisi uşaqlarını arxayınsan və sənin oğlun öz qaynını arxayındır Bakıda. Milyonerçilər məhəlləsində milyonçudur və bəlkə böyük vəzifələrdə işləyir. Mən bunları hamısını bilirəm. Hətta onun, sənin oğlunun qayını mənə telefonda zəng eləmişdi ki, bir ildən sonra gəl barışıq elə, bu ehtiyasızlıqdır demişəm, yox. Mən bəli, onun qayını rədd eləmişəm.
Bilmişəm ki, sənin bütün ətrafdakıların, hamısı cinayətkarın bu biləvasitə arxasında durublar. Aydındır. Bu iddiadır, Məmməd bəy. Təşəkkür edirəm. Sizinlə danışacağım verilişdən sonra. Vaxtımız çatsın. Bir zəngimiz olacaq, amma bir təşəkkürlər edeyim. Mega kitsil göstərək zəhmət olmazsa. Xüsusi qayğıya ehtiyacı olan uşaqların rehabilitasiya mərkəzidir. Down sindromundan əziyyət çəkən, autizm, serebral iflic, fiziki, əqli və nitqi geriliyin xüsusi üsulla müalicəsi var. Yeri gəlmişəm, deyirik bir daha, qəbul ödənişsizdir. Burada yerli və xarici müəllimlər var, bunu unutmayın. Ona görə də mütləq qaydada megakitçi Badamdarda yerləşir. Ola bilər ki, işə gedirsiniz və siz işə gedərkən istəyirsiniz uşağınız müalicə olsun. Bəs necə olacaq bu? Həm dayə xidməti var, həm servis xidməti var, həm də ki, müalicə, baxça xidməti var. 055-386-1912 əlaqə nömrəsidir. Müraciət edin, Anara xanım şəxsən özü qəbul edir vətəndaşlar da. Tağı Hüseynovu təqdim edirik Azər Hüquq Mərkəzindən. İstədiyiniz, belə deyək, istənilən mülki və yaxud da digər məsələlər məhkəmə predimet edirsə, Tağı Hüseynova müraciət edir. 055-727-37-37 əlaqə nömrəsidir. İllərdir bizimlə də əməkdaşlıq edir. İllərin sınağından keçmiş bir Azər Hüquq Mərkəzindən gedir söhbət ki, müraciətlərinizi ünvanlaya bilərsiniz. Narkomaniya da günümüzün bəlasıdır. Anar qardaşımız bu bəla ilə mübarizə aparırlar. Orada mərkəzdə yerləşən qalan insanların sağalıb yeri gəlmişə bir həftəyə, bu həftə bir nəfər də olacaq qəhrəmanımız ki, burada onun da nəticəsini təqdim edəcək. Əşi, yalandır, boş söhbətdir deyənlərə inanmayın. Siz bir addım atın, elə indi zəng edin, gerisini görəcəksiniz. Hələ də mənə yazanlar var ki, orada da filan yer kimi zorakılıq olur. Siz efirdə belə deyirsiniz. Deyirəm, qardaş, başımla cavab deyəm ki, burada heç bir zorakılıq, qəddarlıq yoxdur. Üstəgəl, mən bu sözü dilimlə deyirəm ki, yoxdur, yoxdur, yoxdur. Reklamı, yəni heç bunun, inanın ki, biz bunu əlacımız olsa, hətta bizə dəstək də verirlər ki, bacardığınız qədər çox reklam edin ki, bu qardaşlar sağalsın. Bax, bunu deyənlər də var. Mütləq qaydada 055-227-55-51-ə zəng edin, yazın, daha ətraflı məlumat alın. Digər təşəkkürümüz elə zar doktoradır. Alqolluq həyatınızı deyir, ağrılar yox, siz idarə edin. Baş, beyil, çiyin, onurğa istənilən ağrılarla bağlı diz ağrısı var. Qol ağrısı qalxmır, qolunuz ola bilər. Bunun üçün mütləq qaydada zar doktora müraciət edin. Ölkədə alqolluq barmaqla sayılacaq qədərdir. Görürsünüz, çox adamlar, nə bilim, ginekologdan tutmuş obrisinə kimi reklamları gedər, amma alqolluq azdır. Özü də Polşada, Almaniyada fəaliyyət göstərib, indi ölkəmizdədir, çox gözəl insandır. Müraciət edin, bir həftə 10 gün ölkədə olmayacaq, sonra yenidən Avropa ölkələrində olacaq. Ona görə tez zəng edin və gedin yanına. 055-524-08-74 əlaqə nömrəsidir, zar doktor, alqolluq. Clean Lab təmizlik şirkəti, evlərin, ofislərin, mebellərin təmizlənməsi, daşınması. Ola bilər ki, şirkətiniz ön şüşəsini təmizləmək təhlükəli ola bilər. Zəng edirsiniz, uldu 0333-ə, gəlirlər, təmizləyirlər, çıxır, gəlirlər, amma pulla da qiymət çıxı uyğundur. Görürsən, pulsuz, aydın, təşəkkür, pulsuz şirkətlər var. Zəng edirsən, ateş çıxaq, zəng edirsən ki, qardaş, salam, məsələm, yük daşımadır, bəli. Bəs gəlin də, onlar da deyir, sevə-sevə, gəlirlər pulsuz. Yəni, çox maraq var, belə bir şirkət yoxdur. Bir zəngimiz var, xanımın dedikləri bir qismi təsdiq olundu. Amma evlənməklə bağlı artıq 7-ci adam zəng edir ki, onun oğlu evlindir. Aydın, salamat qalın, salamat qalın.